Gizli Evde Kal izleyicileri. Bugünkü hedefimiz her zaman olduğu kimi sizi mariflendirmeydi. Niye hedef sözünü işlettim? Şahik hal-hazırda size stüdyoda olan konağımızı təqdim edəcək. Buyur Şahik. Bəli, stüdyamızın yeni konağı filologiya üzrə fəlsəfə doktoru, pedagog Şəmil Sadıq. Bugün bizim konağımızdır. Hoş gəlmişsiniz. Çok sağ olun, hoş gördük, teşekkür ederim. Nərgiz xanım, necəsiniz? Biz de salamlaşırıq. Aha. Evet, ama sizi bugün xüsus olarak təqdim eləmədik. Bəli, elə bir təqdimə də ehtiyac yoxdur. Çünki hər zaman da bunu deyirəm. Mən Azərbaycan televiziyasının əməkdaşı kimi sizinlə bərabər tamaşaçılarımıza burada məlumatlar vermək istəyirəm. Onlarla bildiklerimizi paylaşmaq istəyirəm. Salamlayıram. Mən isə düşünürəm ki, ümumiyyətlə Nərgiz xanımın təqdimata ehtiyacı yoxdur. Estağfurullah. Tabii ki bu böyle haklı bir şey. Konağımızı salamlayalım. Esas konağımızı salamlayalım. Kamran Bey, ben gülə bakıram, size bakıram. Eyni, böyle. Gülə baktınız, mənə baktınız. Eyni şey, valla. Təvazükar səsləndi. Biraz, çok yok. Biraz. İlkin olarak mən istəyirəm statistikanı açılıyor. Tamaşaçılarımızın ətrafına bakı olsun. Bəli, vəziyyət necədir? Vəziyyət bir qədər dəyişib. Deməli, Azərbaycanda 44 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Deməli, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 1935-ci il təvəllüdlü vətəndaş dünyasını dəyişib. Hazırki dövrdə ölkəmizdə 1592 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1013 nəfər müalicə olunaraq sağalıb, 21 nəfər isə vəfat edib. 558 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir və həmin şəxslərdən 16 nəfərin vəziyyəti ağır, 23 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 114.410 test aparılıb. Bax belə, hazırki vəziyyət bundan ibarətdir. Yəni yoluxanların sayı azalır mı getdikcə? Onu da qeyd edelim ki, 65 sağalma faktı da qeyd olunub. Bəs ümumiyyətlə statistikanı götürsək? Ümumi statistika... Dünən 30 nəfər idi Nərgiz xanım. Yəni azalmağı doğru gedirsə? Bugün 44 nəfər var artıq yoluxan. Bir qədər artıq sayı. Dinamika neydə var? Sağalanların sayı çoxalır. Bəli. Bu xoş xəbərdir artıq. Yəni. Haradasa. İlk olarak Şəmil, mən bir sual vermək istəyirəm ki, ilk olarak ki, biz hansı mövzuda aparacağıq mövzunu anlayaq. Hədəfin hədəfindən danışaq ilk olarak. Hədəfimiz milli düşüncəli, bəşəri ideyalı gənclərin yetişdirilməsidir. Ümumiyyətlə Azərbaycanda olaraq, təhsilimizdə olaraq, müəllimlərdə olaraq. Yəni, gələcəyimizi bugündən qurmağa başlamalıyıq. Ulu Öndərin mənim yadıma gəlir, 98-ci ildə bir dənə cümləsi var idi. Azərbaycanın gələcəyi siz gənclərin çinləri üzərində qurulacaq. Hər bir gələcək indiki şagirdin, tələbənin çinləri üzərində qurulacaq deyə bizə bir müəllim olaraq, təhsil insanları olaraq onu hədəfləmişik. Bəşəri duyğulara, düşüncələrə sahib olan, amma milli təhsil keçliyini itirməyən gənclərin yetişdirilməsinə. Əslində çox, çox böyük amaldır. Sadə səslənsə də çox çətin, məsuliyyətli, qurur verici bir amaldır əslində. Ümumiyyətlə, müəllim sözü olan yerdə heç bir vaxt asan sözü uyğun gəlmir o sözə. Heç mümkün deyil. Siz də onlayn dərslər keçirsinizmi? Deməli, mən də tamaşaçılarımı salamlayıram, elə indi gec də olsa. Studiyanın aurası o qədər maraqlıdır ki, elə bilirsən ki, verilişdə deyilsən. Evdəsiniz. Evdə qaldı. Evdə qaldı, prinsipinə həyəsət keçirmiş oluruq. Deməli, martın 2-sindən səhv eləmirəmsə başladı bu məktəblərin evdə qalması prosesi. Ümumiyyətlə, bütün Azərbaycan təhsili həmin gündən nələrsə eləməyə çalışdı. Bizim də Azərbaycan Televiziyası ilə Mədəniyyət kanalında dərs vaxtı, Təhsil Nazirliyinin dərs saatı verilişləri oldu, teledərslər. Sonra müxtəlif proqramlar var idi. Mən buradan Azərbaycan müəlliminə hələ sizlərlə də birlikdə bir təşəkkürümüzü bildirək. Çünki görünən qüvvə həkimlərimizdir, əziyyət çəkir, polislərimiz bu sistemin içərisində əziyyət çəkir, mətbuat öz yerində. Amma müəllimlər əslində görünmədən çox böyük iş gördülər. Təsəvvür eləyin, kimin gücü çatdı WhatsApp-dan, kimin gücü çatdı telefondan, kimin gücü çatdı Google Classroom-undan, Microsoft Teams-in proqramlarından, Zoom proqramı, e-kursaz proqramı, müxtəlif proqramlar bunu kim nəyi bacarırsa şagirdlərə getməyə çalışdı. Video dərslər, nə bilim səs göndərən kim, bunu ailələr təqribən görmüş olurlar. Amma o mart ayı biraz belə təlatümlü vəziyyət oldu. Da qabaqda bayram, bəlkə bayramdan sonra açıldı, o bəlkə qaytardılar düşüncəsi ki, apreldə bir də ola bilər qaydarıq, bəlkə 10-15 gün idarə eləmək olar. Amma martın ki, bayram ərəfəsində məlum oldu ki, bu aprelin sonuna qədər davam edəcək. Ondan sonra artıq bütün məktəblər sistemli şəkildə keçməyə çalışdılar. Amma biz özümüz olaraq, hədəf liseyi olaraq Microsoft Teams proqramından 25-dən bugünə qədər
gündə 5-4 saat dərs keçirik. Saat 2-dən 5-ə qədər. Əslində, mən bunu müəllimlərimizə də deyim belə buradan. Bu dərsləri biz yarım saat qoymuşuq. Çünki online dərs dediyimiz distant təhsildə 40 dəqiqə, 45 dəqiqəlik dərs yorucu olur. Şagird onu qənimsəyə bilmir. Məmnundur mu valideynlər, uşaqların özü? Deməli, ilk başlanğıcda məmnun idilər. Çünki adətən valideynlər uşaqları telefona, planşetə, kompüterə yaxın buraxmırdı ki, uşaqlanma, nə bilim, texnologiya, oyun filan, behməkan. Amma bir müddətdə sonra məcburdular, hətta ana dədə öz telefonu verir ki, müəllim zəng eləyəcə dərsə qoşub. Başı da qarışardı əslində. Ha, ha. Uşaqlar əyləncə də axı və ibtidai sinflər üçün bu çox belə fantastik bir şeydir. Telefonu açacağım, müəllim oradan duracaq, mən görəcəm, nəsə deyəcəm, arada bir 5-10 dəqiqə başqa işlərlə məşğul olacağım, telefon əllərinə keçmiş olur. Amma etiraf ilə yorucudur, çox yorucudur. Yorucudur. Canlı dərsdən çox yorucudur. Distant təhsilin, yəni hazırlaşmaq, dərs vermək, mikrofon, internet biraz çətinlikləri var, texnoloji problemlər çıxır, qırılır, internet kəsildi. Bu uşaqların da onlayn dərslərdə bir əyləncəsi çıxır. Proqramların imkanı var ki, elə bir sinif qurulub, 15 nəfərli bir sinifdir, müəllim dərs keçir. O bir uşaq, o bir uşağı çıxardır sinifdən. Aha. Hansısa bir imkan verilir onları bağlamayanda. Texniki olaraq o mümkündür də. Hə, hə, da oradan girir. Müdaxilə etmək mümkündür. Bir baxsan, 15 uşaqdan 14-ü qapsıyıq. Biri necə olur, oradan şeydən çatdan yazır ki, məhəlləyə mənə falan çəz qrupdan çıxartdı, təzdən qrupa sağ. Bunun maraqlı tərəfləri də var. Amma məsələn, biz nə elədik? Biz biraz dəyişiklik elədik. İdman dərs keçirik. Hətta hər birinci gün himnimizi oxuyuruq. Bu çox gözəl. Ekranın qarşısında. Amma yerə də mən bir söz deyim. Məsələn, Sultanov üçün zəhmət olmasa ayağa durun. Təcrübə. Məsələn, bugünkü dərsimiz olsun Kulikova döyüşü və yaxud buz döyüşü. Birim 242-də olub, birim 23-də. Nə deyə bilərsiniz bunun haqqında? Və ya bilirsiniz və ya bilmirsiniz. Və bilmirsinizsə, mən sizinlə danışmağa başlayıram, düzdür. Otura bilərsiniz, doktor. Yəni, burada bir canlı ünsiyyət var. Bir emosiyanı yaşadım ya, əslində. Yəni, burada bir canlı ünsiyyət var. Doktor, sən mənə deyə bilərsən ki, bilmədim. Və yaxud istəyirsən, mən də durum, buyur. Sualını ver. Yenə də hiss edirəm ki, mən doktor, müəllimin qarşısındayım. Nə demək istəyirsiniz bunu? Mən bunu istəyirəm ki, bir az, yəni, tələbələr o ciddiyyətə varırlarmı? Kamran bəy, eyni həmin vəzir distant təhsildə, təsəvvür edək ki, siz bir kompüterin qarşısındasınız. Əyləşə bilərsiniz. Siz bir kompüterin qarşısındasınız, mən də bir kompüterin qarşısındayım. 4 nəfərə dərs deyirəm və deyirəm ki, Kamran bəy dinləyici. Kamran bəy, Nizami Gəncəvinin yarazılığından danışsın. Bu zaman Kamran bəy öz mikrofonunu açır, qulaqçığı sözsüz qulağında və avtomatik olaraq video görüntü var. Hətta mən bir həftə bundan qabaq seminar verirdim müəllimlərə, təcrübə proqramı idi gənc müəllimlərə. Arada bir düşünəsən ki, çünki qoymuşsan, danışırsan, hamısı qulaqçığında ev işi görür, nəsə eləyir, nəsə də hərə bir tərə evindədir, bilmirsən. Ona görə deyirəm. Baş qarışır. Amma arada bir nə edirsən, artıq müəllimin yarazılığı var da. Arada deydim ki, o jurnal siyası ilə, filan kəs on filan kəs, səsin gəlmir. Ay, müəllim gəlir demək, çıxmışdım buna yerə qayıdırdım. Amma fikir, ciddi fikir dağınıqlığı var orada. Höçmən, höçmən olacaq. Amma mən deyim ki, bunu... Amma olmamağındansa... Heç olmasa olmağı da. Bu formada heç olmasa olmağı da yaxşıdır. Burada bir şey deyək də, ibtidai, bizdə təsir eləyib ki, orta məktəbdə ibtidai orta tam ortadır. İbtidai sinflərdə bu daha yaxşı alındı. Çünki onlara maraqlıdır. Maraqlı, əyləncədir. Uşaq da olsalar, texnologiya öyrənsələr, Çünki 6-7-8-ci sinif yeni yetmədiyi, artıq onların elə bir dövrüdür ki, canlı olmaq istəyirlər, zarafatlaşmaq istəyirlər, özlərini göstərmək istəyirlər. Onlar üçün bu şəkillər maraqsızdır. Bir də bu alındı 9-11-ci siniflərdə və sözsüz tələbələrdə. Çünki artıq araşdırma qabiliyyəti var, öyrənmə qabiliyyəti var. O bilir ki, müəllim buna dərs deyir və bunun universitetə girmək üçün bir planı var. Onu dərk eləyib də, yəni şuur inkişaf eləmişdir. Motivasiyası vardır. Hə, o artıq gözləntisi vardır, mən nəticə eləmiş olacam. Bu baxımdan o siniflərə görə dəyişə bilir. Məsələn, tələbələr üçün daha yaxşı olar. Onlar dərsdə ehtiyac yoxdur ki, normal tələbələr şikayət edirlər. Bəzən internetdə müəllim uzaqbaşı vəsaitini göndərəcək, materialı göndərir. Oxu, SCV yaz. Məsələn, biz müəllim AP-nin Quba filialından, Yusuf Ali Yavşar, onlayn SCV müsabiqəsi keçirdi. Koronavirusla bağlı. Vaxt qoymuşdu, 1-2 dəqiqəlik videoları ilə WhatsApp qrupu yaradıb, juriyin də elə seçiblər, mən müsiflərin içində idim. O 2 dəqiqəlik videoları atırlar ora, biz videoları dinləyirik. Nitkinə baxırsan, nə bilim, ekran görüntüsünə, nə bilim, performansına, mövzuya, müraciətinə qiymətləndirirsən. Əslində bu koronavirus bizə, distant təhsil, təhsil o dünyada
distant təhsili bizim Azərbaycanda 2009-cu ildə Cənab Prezidentin Abbas Sərəncamı ilə Azərbaycan distant təhsil ifadəsi var. Əslində var, var əlbəttə. Amma o qədər arxeyin idi ki, yəni ehtiyac olmurdu da. Əslində distant təhsil lazımdır. Uşaq xəstə olub məktəbə gəlmirsə yararlansın. Ali məktəb bəzi kursları keçilə bilər, amma məktəbdə çətindir bu proses. Amma bu 2 aylık proses, müəllimlər üçün də bu proqramları öyrənmək, istifadə eləmək çox çətindir. Kütləvi tətbiq olunması əslində müəyyən çətinliklər yaradır. Bu proses bizə bilirsə nə öyrətdi? Heç vaxt, heç vaxt demə. Bəli, bəli. Mən əslində bir dənə salam verir, icazı verirsiniz. Müəllimin simasında deyirəm, əziz dostlar, bütün müəllimlərimizə buradan salamlarımızı göndərək və təşəkkürümüzü bildirək və fürsətdən istifadə edib bir qohumbazlıq da eləyəcəm. Mənim bacım da Afaq Cəlilova 20 nömrəli məktəbdə riyaziyyat müəllimi işləyir. Mən də 20 nömrəli işləmişəm. Hə, bəli, bəli. Və o da onlayn dərslər keçir. Elə buradan istədim ki, onun da adını çəkəm. Çünki həqiqətən hər gün deyir ki, dərsdəyəm, məsələn, mən zəng eləyəndə deyir ki, dərsim var, bu saatlarda mənə mani olmayın filan. Yəni, istədim ki, siz buradaykən fürsətdən istifadə edib bütün müəllimlərimizə buradan təşəkkürümüzü bildirək. Mən də sizə qoşuluram. Nə yaxşı ki, vardılar. Bugün bizim hamımızın burada olmağının səbəbi müəllimlərimiz deyilmi? Bəli, bir mənalı olaraq. Çox özür istəyirəm, sözünüzü kəstim. Yox, mən bilirsiniz, əslində mən bu sualı ünvalanmaq istəyirdim. Yaxşı ki, elə siz gəldiniz. Mən neçə vaxtı bunun arzusundayım ki, bir təhsillə bağlı bir qonağımız olsun ki, biz istədiyimiz o sualları ünvalandıraq. Əslində, bax, bu zaman kəsikləri siz dediniz, biz ötəri toxunduz o mövzuya, yəni bu 30 dəqiqə keçiririk falan. Bax, bu protokolları nəyə istinadən müəyyən olubdur? Yəni, mən müxtəlif ölkələrdə aparılan təcrübələri izlədim, belə deyək. Və gördüm ki, fərqli ölkələrdə fərqli rəqəmlər var. Hətta dərslərdə, misal üçün, fizikada ayrıdır, ədəbiyyatda ayrıdır. Dərsin tərkib hissəsi var, bəzi tərkib hissələri təbii ki, distant təhsildə mümkün deyil. Onun üçün bu ixtisara düşür. Həm də bir informasiyanın aktiv dinləyici olma qabiliyyəti olmaq insanın o distant təhsil zamanı tamamilə başqa göstərir. Yorucudur, bir müddətdən sonra. Təbii ki, real həyatda başqa cürdür da. Biz də mənə biraz araşdırma eləyəndən sonra. Özür istəyirəm. Bütün Azərbaycanda eynidirmi, yoxsa hər məktəb özü müəyyən edir? Yox, yox. Orada konkret bir, mənim bildiyim qədərlə, biz özəl məktəbik deyə özümüzün müstəqil qərar vermək imkanlarımız var. Ona görə təhsil naziri də bundan bağlı, mənim səhv eləmirəmsə, distant dərslərin saadı nə qədər olsun deyə belə bir tapışırıq da gəlməyib. Amma bir beynəlxalq standart var, istifadə eləmək var. Həkim siz bizdən daha yaxşı bilərsiniz, məncə auditoriya idarə edənlər də bilirlər. Bir insanın dinləməsi üçün 10-15 dəqiqədən sonra artıq kanallar bağlanır. Maksimum. Maksimum. 10 dəqiqədən sonra nə qədər qızıl xırdalasan da bir yerdə işin, gedərsən öz xəyallarına, öz dünyava gedəcəksən. İndi gəl bunu onlayn elə. Yəni, dediyimiz bir distant olsun. Uzaq məsafədən təmas yox, baxış yox, gülüş yox. Beynəlxalq standartlarda 20-25 dəqiqəlik dərslər, 20-25 dəqiqəlik dərslər orta məktəb şagirdləri üçün normal hesab olunur. Ümumiyyətlə, tək onlayn qoyaq qırağayı. Məsələn, Avropa təhsilində, normal dərslərdə heç bizim indi 45 dəqiqəlik dərslərimiz var, 50 dəqiqə dərsləri olan məktəblər var, normal standa 45 dəqiqədir də. Tutaq ki, Finlandiya məktəblərində, Avropanın bir çox ölkələrində deyir 40 dəqiqə dərsdir, 40 dəqiqə zəngdir. 5 dəqiqə yox, ha. Yəni, uşaq oturduğu qədər də hərəkət eləməlidir. O da, sözsüz ki, orada zəngin özünə də, yəni tənəfüsün özünə də zəng, dərs prosesi qatmış olurlar, araşdırma, hərəkət prinsipləri. Bir xeyli araşdırandan sonra mənim üçün maraqlı oldu, 20-25 dəqiqəlik vaxt müddəti var. Amma biz buna vərdiş eləməmişik deyə, 20 dəqiqəyə müəllim bir mövzunu izah edib qutara bilmir. Və siniflər təqribən bizdə 18 nəfərlikdir. İndi düşünün, bir 30 nəfərlik sinifdir. Elə siz demişkən, Kamran bəy, Frances qalx, Frances otur, vaxt bitir. Əslində, orta məktəblərdə sayı çoxdur. Sayı çoxdur. O baxımdan 20-25 dəqiqəlik vaxt bitir. Burada məsələ nədən ibarətdir? Müəllim kreativliyindən asıldır. Çünki normal dərsin metodologiyası, pedagogikası tamam başqadır. Onlayn dərsin idarə etmə, menecer etmə, pedagogikası, metodologiyası başqadır. Hansı müəllimdəki o bacarıqlar var və araşdırmadadır, yenilikdədir, orada tapıb çıxardır, uşağı darıxmağa qoymur. Hansı müəllim ki, elə sinifdə darıxdırırsa, elə onlayn-da da darıxdıracaq. Məsələn, bizim bir tarix müəllimimiz var, Hafiz müəllim, dərsliklərin müəllifidir, Hafiz Cəbbarov səhvimiz, Hafiz müəllim, dərsliklərin müəllifi.
uşaqlara, mən kızım da məktəbdə oxuyur, elə həmin məktəbdə, məsələn, cavab yazıb, mesaj yazıb, dərs tapşırıb. İlk çıxışı belədir ki, uşaqlar deməli bugün aldığımız, nə bilim, Ümumdünyə Səhiyyə Cəmiyyətinin qərarına görə, əgər koronavirusdan qorunmaq istəyirsiniz, siz Şah İsmayıl Xətainin məhiyyət və yarazılığı, nə bilim, tarixi prosesini öyrənməlisiniz. Bir yumorisi var da. Uşaqlar da ciddi-ciddi qalsınlar, deyir ki, bu bölgəni oxusa siz bu virusdan uzaq olacaqsınız. Bu bunun yumorudur, bir zarafasıdır, əyləncəsidir. Elə bir həftə, iki həftə bizim evdə deyildi. Ki, müəllim, falan fəsili mən oxumuşam, mən şeydən, nədir, azad olunmuşam. Müəllimlərin o yaradıcılıq funksiyası orada prosesi əldə eləmiş olur. Metodika. Metodika. Müəyyən mənada metodika da adlandırılır. Şagirdlər onlar nə dərəcədə hazırdır, o dediyiniz dərsin içində olan əyləncəyə, zarafata? Valla şagirdlər həmişə müəllimlərdən qabaqda olublar, bunu etiraf eləyək. Həmişə bir-birilə qabaqda olublar. Bizim zarafatımıza da, bizim o onlayn tapşırığımıza da. Onlar, yəni, istərsiniz yenə... Məncə olmalıdır, o da olmalıdır, əlbəttə. Öyrənirlər də, o biri-birinə baxır, biri prosesin səhəsinə baxır. Əvvəlki proseslərdə ən böyük problem nə idi? Qulaqçığı tak, mikrofonu bağla, danışmırsansa. Bu dinləmə qabiliyyəti fara, sinifdə də deyil, əliyi qaldır sözlüdür. Həmin prinsipin onlayn variantı. Orada işarə var da, mən danışmaq istəyirəm, əl işarəsi göstərir və mikrofonu açır. Yəni, Microsoft Teams-in proqramlarında var, bir çox proqramlarda bu var. İndi o, bir də görürsün, 5 nəfər açıb eyni vaxtda danışanda, necə ki, biz 5-imiz danışdaq, başa düşməyəcəyik. Bəli, bəli. Həmin onlayncı da bu eho, texniki problemlər, buyurun, sözü verin, kameram bəyək. Bir dənə belə bir sual verim, çox maraqlı danışırsınız. Post-koronavirus dövründən istəyirəm sual verim. Sizcə, yəni bunu bir çox qonaqlarımıza vermişik. Bu dünyamız post-koronavirus dövründə dəyişəcək. Məncə dəyişəcək. Hansı tərəfə? Əslində, insanların müəllimi fəlakətlərdir. Yəni, problemlər insana dərs öyrədir həmişə. Çətinlikləri aradan çıxmaq üçün. Əgər biz koronavirusa qədərki dövrdə uşağımız bir ay qızılca çıxardıb məktəbə gəlmirdisə, da məktəb yoxdur, evdə qalıb deyirdiysə və gözləyirdik ki, o bir gün məktəbə gələcək, müəllim əlavə dərs keçirsək, artıq şəxsən mən qərara gəlmişəm ki, bundan sonra qızılca keçirən, nə bilim, su çiçəyə keçirən, hansı problemlə məktəbə gəlməyən uşaqları elə onlayn qoşacaq sinifə dərsini öyrənəcək. Yəni, məktəb tərəfində mən istəyirəm. Və yaxud da dizaynerliyinə, bütün bir çox sahələrdə öyrəndik ki, evdən işləmək mümkündür. Vacib deyil ki, biz elə bütün işçiləri yığaq idarəyə və yaxud da bir müəllimimiz səhər durub gələ bilmir, hansısa bir problem var. Evindən dərs işirsin, həmin şey necəliyilsə, qoşulsun evindən, dərsi idarə eləsin, dərs boş qalmasın. Əslində, karantindən sonra da haradasa bəlkə bu təcrübədən... Onu demək istəyirəm, daha geniş bir şəkildə... Mən bir az onların məsuliyyət söhbətinə bir az, nə bilim, şübhəni yanaşıram. Daim yox, o da həmişə olsa olmaz ki. Amma nə eləməliyik biz orada? O pis tərəfləri onsuz atılacaq. Yaxşı nümunəli sınaqdan çıxan tərəfləri var. Məsələn, bizim deməli, Təhsil Nazirliyində bu şey var idi, müəllimlərə Google-un Classroom deyə bir proqram var. Burada onlayn tapşırıqların verilməsidir, testlərin yaradılmasıdır, uşaqlara evə, nə bilim, məsələ materialın göndərilməsi prosesi var idi. Yəni, mən deyidim, Google müəllimiyəm, belə bir ifadə var müəllim arasında. Bu neçə illərdir dünyada da gedir, bizdə də bir-iki üç ildir bunu öyrənən, sertifikatlı olan müəllimlər var. Amma bundan istifadə eləmirdi. İndi uşaq nə olur? Qrupu var. Müəllim bugün dərsdə keçdiyi bütün dərs materialı, valideyn şagirdi izləməsi prosesi var. Verilən tapşırıqları görə bilir ki, müəllim artıq bundan sonra tapşırıqları atdı ora. Uşaq gəldi, müəllim dəftər yadından çıxdı, müəllim haram vermişdi, bilmədim, hansı səhifə idi. İbtidailərdə tez-tez yaşanan problemlərdilər də. Və bu məsələ var. Ən çox sevindiyi məsələ bilirsiniz nədir? Azərbaycan müəllimi, Azərbaycan valideynin qabağında imtihanından üzaq çıxdı. İndiyə qədər xırda bir şey olan kimi hamı müəllimi günahlandırırdı. Ay müəllimlər səhv elədi, ay müəllimlər nəyə sökür elədi. Amma indi bütün müəllimlər evlərdədir. Ki, səhv danışanda, düz danışanda, işini biləndə, bilməyəndə. Yəni, onu artıq valideyn gördü ki, müəllim sinifdə can qoyur. Bu uşaq axırda oxumur. Ümumiyyətlə, belə bir psixologiya var idi ki, mənim uşağım müəllimdən dağıllıdır. Bəli. Belə bir psixologiya var bizlərdə, yəni bu boynumuza alaq. Ona görə valideyn gördü ki, yox, bu uşağı görür, axı 18 uşağın 18-i də burada ekrandadır. O uşaq cavab verir, niyə oxumursan, evdə də oxu, köməklə oxusun. O baxımdan müəllimlər burada üzaq çıxdı və bir daha bağlamasıram. Məncə də hər şey uşağın özündən asılıdır və valideynin münasibətindən asılıdır. Həm müəllimə, həm də öz uşağına. Bir məsələ də əminəm ki, həm valideynləri, həm müəllimləri və şagirdləri çox maraqlandırır. Bu dərs prosesi dayandı deyə, yəni real dərs prosesi dayandı deyə,
Hamıda bir sual yaranır. Tətillər necə olacaq? Bu tətil necə olacaq? Ha, bununla bağlı maraqlı bir məsələ var. Dünən də elə bir verilişdə danışırdıq. Hətta belə bir sual da verdisin, sualın üstünə qoyum, ikisini bir yerdə deyə. İndi bu distant təhsil Azərbaycanda məcburi bütün ölkə eləyə bilmir. Dövlətin apardığı teledərslər, bir də virtual məktəb var ki, baxılmalıdır. İndi hamı soruşur ki, bu iki ay müddətində dərs keçmişik. Dərs başladı. Aha. Bu dərsləri təzdən keçəcəyik, yoxsa necə olacaq məsələsi var da orada. Və nə vaxta qədər ona görə vaxt problemi tədris ortada davam eləyəcək. Mən deməli, valideynlər arasında bir statistik sorğu apardıq. 1200 nəfərlik valideynlə iştirakçı oldu sosial şəbəkələrdən. Düzdür, biz burada tədqiqat, doktor tədqiqatları sevir. Eşq olsun. Bilsəydim əslində ekranlara verə bilərdi, hazır gəlmədim əslində mövzu olaraq. Deməli, orada ki, statistikada belə bir sual qoymuşdum ki, əgər dərslər, mənim ehtimalım idi ki, mayın 15-i dərslər açılacaq. Ehtimalım hələ də onadır, yəni ən gecə 10-15-i məktəbə qayıdış ola bilər. Əgər açılarsa, bu dərslərin nə vaxta qədər getməsi prosesi var? Bir versiya var ki, bizdə iyunun 15-i dərs bitir. Etiraf edir ki, Azərbaycan isti ölkədir və yay ayların isti olması, məktəblərin çoxunda soyuducuların, kondisionerlərin olmaması pısqıntı yarana bilər. Amma öyrənmək üçün də əziyyət çəkmək məcburiyyətindəyik. Bu elə bir prosesdir ki, burada fosmajor haldır. Bir sual var idi, iyunun 15-i bitsin. Bir sual var idi, iyulun 1-i bitsin. Bir sual da qoymuşdum ki, iyulun 1-15-i arası. Bir sual da qoymuşdum ki, dərslər başlamasın. Bir də sentyabrda başlamış olaq. Burada belə bir məsələ var. Birinci, hər şey üçün önəmli sağlamlıqdır. Məktəbdə verdiyimiz bilişlər, bilgilər bir müddətdən sonra yaddan çıxır. Doktor universiteti bitirib, möhtəşəm bir həkimdir. Amma Azərbaycan dilində sual versəm, o qədər yadında qalmayacaq. Çünki ona lazım da deyil. Deməli, bilgi tramplindir. Bir dövr üçün, keçid dövr üçün istifadə elədim, daha lazım olmadı. Amma onun sağlamı, məntiqi təfəkkürü, dünya görüşü yerində olarsa, sonra həyatdan çıxmış olacaq. Valideynlərin əksəriyyətinin fikri o idi ki, elə sentyabrda başlasın. Amma... Bəs Təhsil Nazirliyinin belə bir məlumatı var mı? Hələ ki, yox. Təhsil Nazirliyinin elə bir elan verir. Demək yoxdur, siz bilmirsiniz. Mən sizə ünvanlandırdım sualı. Mütəxəssis olaraq belə ehtimalım olar ki, və istəyərəm ki, biz dərsləri ən azından iyulun 1-nə qədər aparaq. 15 gün, qabaqda olan 15 gün, iyunun 15-i bitirsə, 15 gündə üstünə gəlməklə, hətta mayda başlasaq əgər ehtimal eləyək, 6-cı gündən, şənbə günlərindəki 5 günlük məktəblər var, qoşmaq ilə, arada olan itirilmiş zaman deməyim, yəni tam belə qarmaşıq qırılır. Kompensasiya eləyə bilərik. Kompensasiya eləyə bilərik. Çünki gələn ilə yük qalmasın. Bəli. Və burada ən böyük problem düşür 10-11-ci siniflərə. Bizim bir 11-ci siniflərimiz var, bir də 9-lar var da. 9-lar ölkə üzrə Ümumi Respublika buraxılış imtihanı verir. 11-ci siniflər universitetlərə qəbul imtihanı verir. Bəli. Ən böyük sıxıntı 11-ci siniflərdədir. O imtihan nə vaxt olacaq? Qəbul imtihanı nə vaxt keçiriləcək? İxtisas seçimi nə vaxt olacaq? Bəlkə elə gücü verək 9, 10, 11-ci siniflərə digər uşaqlar gözləsinə sentyabrın 1-dən başlasınlar 15-dən belə. Biz qərar verəmirik. Ölkə rəhbərliyi qərar verəcək. Biz də həyata keçirəcəyik. Bəncə Təhsil Nazirliyinin bir nümayəndəsini də dəvət etməliyik biz bu proqrama. Ki, bu suallara aydınlıq gətirsin. Ehtimal ola bilər, amma məncə bugün belə hər gün biz o operativ qərarcıların da çıxışına baxırıq, sizlərin də verilişlərinə baxanda, yəni hər gün qərar dəyişə bilir də. Bəli, əlbəttə. Günü gündən dəyişə bilir. Ehtimal ola bilər, istəyə bilər. Vəziyyətdən asılı olaraq da. Vəziyyətdən asılı olaraq dəyişiklik. Mən çox üzrdən bir anons eləyim. Deməli, bugün saat 19:00-da Azərbaycan Nazirlər Kabinetinin operativ qərargahın briefingi olacaq. Növbədən kənar briefing saat 19:00-da. Bəli. Və Azərbaycan televiziyasında birbaşa təqdim olunacaq. Hal-hazırda mövcud suallarımızla bağlı Təhsil Nazirliyinin mətbuat katibi Cəsarət müəllimin zəngi var studiyamıza. Çox gözəl, çox yaxşı. Səsimizi eşitdiyinizə görə, buyurun. Salam Cəsarət bəy. Axşamınız xeyir olsun. Çox təşəkkür edirik qoşulduğunuza görə. Nərgiz xanım, suallar formalaşmışdı. Bəli. Borcumu gözləmləyəsən. Təşəkkür edirik. Buyurun Nərgiz xanım. Cəsarət müəllim, Nərgiz xanımın sualları var, siz cavab verə bilərsiniz. Mən durdum. Mən hörmətli müəllimimizə ünvanlandırdım sualı. Dedim, bəlkə Təhsil Nazirliyindən onlarda məlumatlar var. Adətən, yəqin ki, sizi xəbərdar eləyirlər, elə deyilmi? Bəli. Amma belə ehtiyac duyduq ki, nə yaxşı olardı nazirlər, Təhsil Nazirliyinin bir nümayəndəsi olaydı, bizim suallarımızı cavablandıraydı. Yəni, nə vaxta qədər uzanacaq dərs prosesi, tədris prosesi və tətil nə zaman başlayacaq? Var mı sizdə belə bir məlumat? Bu sualla biz ən azı gündə bir 5-6 dəvə rastlaşırıq.
Bunun təkcə jurnalistlər soruşmur, həm də evdə bizim ailə üzvlərimiz soruşur, bizim hər bir bizdən. Bəli. Çünki bu çox vacib sualdır. Şübhəsiz ki, biz hamımız istəyirik ki, məktəblərimiz açılsın və şagirdlərimiz adi qaydada, bizim öyrəşdiyimiz ənənəvi qaydada dərsə getsinlər, müəllimlərimiz dərs versinlər. Amma hamımızın arzusudur. Amma hətta vaxtı ilə şuluq olan, o qədər də dərsə həvəs göstərməyən şagirdlərin belə arzusudur ki, onlar məktəbə getsinlər, öz həm yaşlılarla bərabər sinif otaqlarında əyləşsinlər, tədris alsınlar, oynasınlar və s. Əlbəttə. Ancaq şübhəsiz ki, dərsin başlamasına bağlı qərarı bildiyimiz kimi, vəzifində bildiyiniz kimi, Nazirlər Kabinetinin yanında operativ qərargahın məlumatı əsasında verilir. Yəni, bu ciddi olaraq aparılan araşdırmalar, təhlillər nəticəsində verilir və burada ölkədə sanitar-epidemioloji vəziyyət dəyərləndirilir. Və bütünlükdə məktəblərin açılmasından bağlı qaydalar, qərarlar məhz bu çərçivədə verilir. Ona görə biz həmin qərar və məlumatı gözləməliyik və ona uyğunda hərəkət etməliyik. Yəni, hadisələri çox yəni, da qabarlamayaq. Nazirlər Kabinetindən hələ belə bir qərar yoxdur. Ona görə yox, siz də... Dediniz kimi, ötən həftə belə bir qərar verildi ki, ilk dərs günü mayın 4-ü olmaqla, yəni bu vaxt müəyyən olundu. Ancaq biz gözləməliyik hər halda növbəti həftə ərzində də qərarların ardıcılığını gözləməliyik. İnşallah, gözləyə xeyirlisi olsun. Təşəkkür edirik qoşulduğunuz üçün. Təşəkkür edirik. Çox sağ olun, uğurlar olsun. Şamil müəllimə salam olsun. Çox sağ olun. Özünüzü qoruyun. Başda, çox sağ olun. Mən sual verə bilərəm, belə bir işləyəm. Buyurun. Həmişə siz verirsiniz sual. Yox, əlbəttə ki, biz bu evdə oturmuşuq, söhbət edirik. Deməli, valideynlər var da burada bildiyim qədərilə, ən azından bir üç nəfər xeyli ola bilər, kameramanın adına nəzər alsaq. Siz valideyn olaraq müəllimlərdən razı qaldınız mı prosesdə? Necə görsəndə evlərə müəllimlərin gəlişi? Bilmiyəm, bu proses evlərdə necədir? Buyurun cavablandırın. Subay olarsınız, subaylarda... Buyurun cavablandırın. Yox, məsələn, sırf mən özüm, məsələn, kiçik oğlum çox həvəslə keçir telefonun arxasına, bütün dərslərini eləyir, böyük oğlum heç həvəsi yoxdur. Böyük nəsənin sinifdədir? Böyüyü 7-ci sinifdədir. Bak, eyni dediyim 6-8 çox, biz mənim də qızım 8-ci sinifdədir. Yəni, 8... yəni heç o mutda deyirlər. Ha, yəni. İstəmir. Min cür bəhanə ilə ekrandan ayrılmaq istəyir. Amma məcbur eləyirsiniz. Təbii ki. Bilmirəm, məcbur eləmək nə qədər düzgündür. Mən ümumiyyətlə heç vaxt məcbur eləməmişəm. Yenə də mən özüm məcbur etməməyin tərəfdarıyam. Ondan bağlı ayrıca danışaraq. Doktorun da fikrini alalım. Uşaq vardı doktor. Niyə susursunuz? Deyəsən başınıza oyun açıram uşaqlarınız. Doktor söhbətdə məlumatsızdır. Yəni ki, maması məşğul olur, anası məşğul olur. Bəlkə də. 5-ci sinifdədir və o qədər dəvəsi deyil. O da deyil. Söhbət sırf onlayn dərslərdə. Tamamilə doğru söylədi də müəllim. O dedi, dedi ki, yeni yetmə yaşında olan uşaqlar... Əslində, eksperimentimi bir də yoxlamaq istəyirdim, görürüm, doğru bir təsdiq yoxsa... Sosial sorğunu davam eləyirsiniz. Davam eləyirik, canlı təşkil. Doktor səvir belə şeylərli. Bir də hər şey elmək istinadı ilə məlumdə və bunun bir statistik göstəricisi olmasa bir nəfərin fikri həmişə subyektiv olacaq da. Yəni, bugün məqalə ilə Sabahat Azadda Azərbaycan qəzəti, bir Azərbaycan müəllimə qəzətində bir o bütün statistikanın təhlilindən vermişim. Yəqin ki, mütəxəssislər üçün maraqlı ola bilər, ümumiyyətlə, pedagogika. Təhsil üçün yeni bir era başladı. Bayaq dedizə, post-koronavirus dövrü nə olacaq? Şəxsən mən hal-hazırda bir iş adamı tərəfindən də düşünürəm, sözsüz ki, müəllim kimi, onlayn məktəb niyə bizdə yoxdur? Çünki dünyanın bir çox ölkələrində, yəni Avstraliya kimi ölkələrdə, belə də təbiəti zəngin olan onlayn orta məktəblər var. Niyə? Çünki onlar 2-3 evlik ailələr bir uzaq təsərrüfat plantasiyalarına məşğul olur. Məktəbə getmək üçün 5 kilometr, 10 kilometrdən böyük bir ərazi qət eləməlidir. Böyük məsafə qət eləməsin. Ona görə e-school deyilən sistem ilə uşaqlar onlayn məktəblərə cəlb olunur. Ayda bir dəfə canlı təmas üçün müəllimlər o evlərə gedir və yaxud uşaqlar mərkəzlərə gətirilir. O baxımdan bizim də ucqar kəndlərimiz var və elə kəndlərimiz var ki, doğrudan da oraya məktəb salmaq da çətin məsələdir. Kütləvi olmasa da, mən şəxsən şahid olmuşam ki, belə kəndlər var ki, orada 5 ev, 7 ev var, 5-6 uşaq var cəmin, ona görə bir məktəb olmayacaq ki, və məsafə o qədər böyükdür ki, ailənin... 12 kəndə gedirlər. Belə deyək də, ictimai nəqliyyət olmayan kəndlər var. Yəni, belə bir şeylə var və bundan da əlavəyə, bilirsinizmə, mən əslində, biz bir dəfə Təhsil Nazirliyinin, belə deyək, özü iştirak eləmədən onların, belə deyək, işlərini müzakirə eləmişik və
Aslında biz siz onlar mektebe toxundunuz. Bax, mən indi Rusya verilişlerini çok izleyirəm. Bu talk show'ları, bu koronavirus dövründə olan müzakirələri izleyirəm və yaxşı ki bizim üst üste düşmür bizim verilişlerle, zaman fərqimiz var. Əsasən akşam vaxtları olur ve rahat izlemek olur. Ve orada en kızgın müzakirə olan mövzulardan biri mənə maraqlı geldi ki, məhz Təhsil Nazirliyinin bu online belə deyək, distant təhsili reqlamentləşdirmə qaydalarını müəyyən eləməkdir ki, çox qızğın mövzuydu. Bilirsiniz mi? Mən onu demək istəyirəm ki, bax, biz hələ ki Təhsil Nazirliyinin bax, cavabdeh olmadığı bir, belə deyək, cavabdeh daşıma... Çünki bu işdə idarəçi sistem operativ qərarcaqdır və o elə şeylər var ki, orada Təhsil Nazirliyi qərar verə bilməz. Bu təbiidir. Amma elə şeylər var ki, orada qərar verməlidir. O qərarları biz görmürük. Bax, mənə maraqlı gəlir ki, bu onlayn təhsilin reqlamentləşdirilməsi mövzusu ümumiyyətlə toxunmur və Şamil müəllim də dedi ki, heç bizə o tərəfdən söhbət gəlməyib. Yəni bu dərs bu qədər olmalıdı, bu dərsin tərkib hissəsi falan qədər olmalıdı. Yəni onlayn təhsil bütün dünyada mövcuddur və bunun müəyyən bir reqlamenti var artıq. Ve fərdi şəkildə bizdə olmasa da bu axı biz hansısa bir formada bundan təmas edirik axı. Yəni ve biz belə deyək də müasir dünyanın içindəyik ve bizdə de bu belə deyək bu reqlamentlər mövzu olmalıdır. Bax bizim mən səhiyyə ilə paralel aparım da. Baxın, səhiyyədə bizdə hər hansısa bir xəstəliyin təbii ki biz küçük ölkəyik. Xəstəliyin sayı az ola bilər və ona görə bizdə müəyyən bir protokollar olmaya bilər müalicəsinə dair. Şəxsən Azərbaycan Səhiyyə Nazirliyinə aid bir protokol olmaya bilər. Yəni ölkədə 10 milyon əhali var, o xəstədən cəmi 12 nəfərdir, 15 nəfərdir. Yəni elə xəstəliklər var ki, nadir rast gəlir. Amma onların mövcud dünyada və yaxud da Avrasiyada biz baxırıq, Birləşmiş Ştatlarda mövcud protokollar var və biz onları tətbiq edirik də. O protokolları öyrənirik. Əgər sən o xəstəliyi ilə məşğul olursansa, protokolu tətbiq edirsən. Bəlkə də paralelim biraz kobud oldu, yəni belə müqayisəmi. Amma onlayn təhsildə də belə bir şeylər olmalıdır. Yəni bunu ən azından bax Cəsarət müəllim indi hər halda bizi dinləyir və yəqin ki bu müzakirələr mövzusu olmalıdır. Amma bu onlayn dərslərin düşünürəm ki bir standart zamanı var. Var, standart zamanı var. Standart zamanı var. Çox üzr istəyirəm. Hal-hazırda Nazirlər Kabineti yanında operativ qərargahın qərarların yumşaldılması barədə bir məlumatı var və biz süjetə baxacağıq, video şarxı izləməliyik. Sonra bu söhbətimizi davam edək. Mütləq. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın məlumatı. Karantin məhdudiyyətlərinin bir qisminin yumşaldılması. Ölkə üzrə 27 aprel 2020-ci il saat 00:00-dan etibarən asan xidmət mərkəzlərində vətəndaşların qəbulu asan mobil tətbiqi, internet saytı və çağrı mərkəzləri vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilməyə başlayır. Aşağıda qeyd edilən iş və xidmət sahələrində fəaliyyət bərpa olunur. Qrup halında məşğələlər istisna olmaqla fərdi tədris və repetitor xidmətləri, kitab satışı, qəzet satışı, dəftərxana mallarının satışı, çap və surət çıxarma fəaliyyəti, fotoateliye, fotostudiyalar, fərdi mənzillərdə təmizlik xidmətləri, dərzi xidmətləri, kosmetika və ətriyyat satışı, geyim satışı, ayaqqabı və dəri məmulatlarının satışı, qızıl, digər bəzək əşyalarının satışı və lombard fəaliyyəti, mobil cihazların, ehtiyat hissələrinin və aksesuarların satışı və təmiri, kompüter avadanlıqlarının satışı və təmiri, elektronika və məişət texnikasının satışı, mebel satışı, avtomobil satışı, kimyəvi məhsulların satışı, gül və bitki məhsullarının satışı, kənd təsərrüfatı texnikasının, ehtiyat hissələrinin və avadanlıqlarının satışı, gübrə və agrokimyəvi məhsulların satışı, ticarət mərkəzləri və molların nəzdində qeyd olunan sahələrin fəaliyyətinə məhdudiyyət qüvvədə qalır. Yine hamının üzerinde bir təbəssüm görürüm. Yani sonra mağazalar çünkü... açılır, o sahələrə aid olur. Ama ticaret, böyük ticaret mərkəzlərində dilərsə yok. Aslında çok yaxşı qərardır. Çünkü insanlar artık biraz hərəkətdə olardı. Depresiya dövründəydi. Bəli, bəli. Ayağım düşərlidir. En çok hansı bənd ürəyimizcə oldu. Tədris ve repetitor fəaliyyəti başlayır. Onu tam anlayıram 100%. Baxın kim nədən istifadə eləyəcəkdi? Kim yani nədən yararlanacaq? Orada hansı bənd sizin daha ürəyinizcə? Deyirəm, mən indi orada bütün bəndlər ürəyimdəndir. Əlbəttə ki, bütün bəndlər ürəyimdəndir. Və həm də biraz da insanların başı
başı belə işlərə qatışar. Bu çox gözəl qərardır. Hə, həkim o daha yaxşı. Yavaş-yavaş yumşalırdı. Xəstəlikdən daha çox psixoloji xəstəlik adamları məhv eləyəcəkdi bu durumda. Bir də SMS icazə müddəti də uzadılıb. 3 saat deyəsən. Təxminən 3 saat olub. Kənd təsərrüfatı məhsullarına aid o kübrə falan satışı, çünki indi yaz dövrüdür. Onun mövsümüdür. Bir də bu fərdi repetitorların belə deyildi. O fərdi o çox vacibdir, çünki bayaq toxunduğumuz 11-ci 10-cu 11-ci siniflər üçün bu bilirsiniz həyatı vacib bir məqamdır. Onlar çox sevinirlər indi. İndi o söhbətimiz yarımçıq qalmasın deyə tamamlayın sadəcə. Hansı fikirlər deyir? Onlayn təhsilin, onlayn təhsilin reqlamentləşdirilməsi. Hər reqlament ilə bağlı. Əslində, dediyim kimi, belə o qədər qəfil yaxalandı ki, prosesə hər şeyə. Mən təhsil nazirində qınaya bilmirəm da, tez bir zamanda. Çünki təhsil nazirliyinin rəsmi şəkildə, mən nümayəndəsi olmasam da, belə təhsil adamı olduğu üçün direktor olaraq bilirəm, Microsoft Teams ilə, yəni onlayn, distant təhsil apara biləcək proqram, bir dənə ondan müqaviləsi var, dövlətimiz olaraq. Biz rəsmi almışıq, rəsmi lisensiya almışıq liseyə olaraq, amma təhsil nazirliyində var. Və məndə olan məlumatı oldu ki, biz də proqramımızı, hansı proqramını eləyək, çünki o proqramlardan hansı, reqlament məsələsi. WhatsApp ilə, Skype ilə keçəndə bunlar olmur. Amma bu ki, sırf tədrisə yönəlik proqramlar ki var, Google Classroom-dan olsun və yaxud da digər portallar var, tətbiqlər var. Orada o imkanlar var idi. Mən də düşünərdim ki, bununla bağlı bir ümumi bir qərar verilsin. Çünki, məsələn, şəxsən biz məktəblərdə, belə deyək, bir çox, məsələn, biz idmanı özümüzdən əlavə elədik ki, görə idman necə olur? İdman müəllimizdən xahiş elədik, sən elə ki, gimnastika verilişləri var idi əvvəllər, səhər verilişi, sən dur, oradan idman elə, uşaqlar da sən eləsin, kişi müəllimlər, düday müəllim utanır, qayıb deyil. Pis ələnə deyildi, amma qəşək də alındı, maraqlı alındı. Hətta bir iki dən video, mənə dost valideynlər və çətli atdılar ki, elə ailəlisə qoşulublar, idman eləyirlər. Çünki evin içində başqa eləyəcək, elə bir şey yox idi. Elə dərslər var ki, məsələn, Rus-Azərbaycan bölmələrində ikinci xarici deyil, bir saat, iki saatlıq dərsdir. Məsələn, mən məcbur olub, onu bura sıxışdıranmadım, təxirə salmış oldum. Məsələn, mən ola bilərdi, rəsmi şəkildə qərar verilsin ki, filan-filan-filan dərslərin keçilməsi zəruridir, filan-filan dərslər müvəqqəti təxirə salına bilər. Burada bir balaca müəllimlərin inisiyativinə buraxıldı proses. Amma düzdür, telədərsdə, mədəniyyət kanalında gedən telədərslərdə bunun hamısını istifadə edirlər, həyat bilgisi dərsindən tut, ta ki, digərlərini vermiş olurlar. Yəni, vaxtını da özünüz müəyyən etdiniz, elə deyil mi? Biz vaxtı, mən təqribən araşdırma apardım. Və yaxşı söylədiniz əslində. Bir də belə bir şey deyim, dünyanın heç bir yerində orta məktəbin distant təhsil proqramından bu qədər biz nə qədər gözləsək də dövlətimizdən düzgün deyil. Adətən distant təhsil, universitet ali məktəblər, yuxarı məktəblərdə, kurslarda, yəni artıq 15-20 yaş keçən uşaqlar, orta məktəbləri distant təhsil anlayışı, birinci uşaqlanma, kompüter, texnologiyada, onsuz da valideynlər bunu uzaq tutmağa çalışırlar. Çox ciddi ənənələr yoxdur. Orta məktəbin tədris proqramındakı distant təhsil ilə bağlı, yəni burada nə Azərbaycan, nə Türkiyə, kimisə qınamaq olmaz. Sadəcə gedişatda ki, necə Azərbaycan dövləti müəyyən qabaqlayıcı addımlar həyata keçirirdi. Hə, indi məktəb, müəllim, dövlət, hə, amma biraz belə deyək də, burada yaradıcılıq, məktəb direktorunda yaradıcılığın nasılı idi, düz vahid bir şey deyilsə idi. Tutaq ki, məsələn, biz dərsləri fikirləşdik səhər saatdan salaq, yoxsa gün ertəsi saatdan. Ən böyük problem bizə buydu. Mən ardıca bir 150 nəfərli valideyn ilə onlayn iclas elədim. Biz səsə də qoyduq ki, necə eləyək, səhər saat olsun, yoxsa gün ertə saat olmuş olsun. Əksəriyyətinin fikri oldu ki, gün ertə olsun. Mən də ona razıyam. Niyə? Sistem pozulub, rejim pozulub. 12-də yatan, 1-də yatan, nə bilim, 2-də yatan, səhər də dərs yoxdur deyib, 10-11-ə qədər yatan uşaqlar istərsəməz. İndi uşaqlarımız da nə qədər ürəyimiz yumuşaqdır, istəyirsən, oyadasan da 8-də dur, deyir, ay ki, dərs yoxdur, qoyacaq, məsələn, bir saat da artıq yatırım. Məcbur olub fikirləşdik ki, səhər 10-11-də durarlar, bir yemək, içmək, biz saat 2-dən başladıq. Bir çox məktəblər də 2-dən başladılar. Amma elə məktəblər var ki, səhər saatindədir, 8-də deyir ki, uşaq, 8-də dur, rejimi pozmuram. Hər bir rejim kimi 8-də, 8-30-da dur, dərsi qabağında otur. Biraz belə o fərqli yaradıcılıqlara qaldı. Kim indi hansı formada eləyib, amma tövsiyələr olur, yəqin ki, bu müzakirələr olmalıdır verilişlərimizdən də dedim ki, amma reqlament məsələsi konkret olmadığını, amma biz əldə elədiyimiz 20-25 dəqiqə, amma biz biraz önəmli 30 dəqiqəli. Şagirdlərin çətinliyindən özür istəyirəm, Kamran danışıldı, əslində müəllimlərdə yaranmış çətinliklər nə ola bilər? Məsələn, proqramlardan istifadədən danışdınız. Hansı o proqramların, məsələn, icrasında filan, hansısa bir problemlər varmı, məsələn, müəllimlərin? 102 müəllimdən 4 müəllimimiz adlarını deməyəcəm, dostlarımızdır. 4 müəllim dedi ki, qardaş, mən nə deyir, əlimi qaldırmışam. Mən dərsləçilər, nə lazımca eləyərəm. Yaş məsələsi var. Əlbəttə. İstərsəməz, 60-ın üzərində texnologiyadan istifadə imkanları var. Məsələn, o yeni proqramlar. Hə, yeni proqramdır, bunu oraya yaz, meyli qeydiyyatdan keçir. Yəni, hər gün göndər. Məsələn, bayaqla mən qrupumuza yazmışam, baxıram ki,
hamımız o elə bir ki online məktəbdir da bu artıq. Hamı bir yerdə hamamını görür. Mənə dəqiqə başı Microsoft o Teams-dən zəng gəlir. Açmışam baxıram ki Teams-dən mənə kim zəng eləyir, ya müəllim zəng eləyir, ya bir dənə uşaq, üçüncü uşağıdır. Nəsə götürmüşəm, məni dəvət eləyir, müəllim gəlin dərsimizə baxın. Üçüncü uşağıdır. Özü üçün zarafat eləyir da. O əylənir də belə deyəcək. Amma Şamil müəllim, mən çox sevindim. Çox gözəl göstərici dediniz. Yəni o rəqəm mənim elə xoşuma gəlir. 102 müəllimdən 98 müəllim bu müasir texnologiyanı istifadə eləməyə bacarır. İnanın mənə 20 il keçsə də o rəqəm qalacaq. Çünki hələ bu gündə SMS yaza bilməyən insanlar var. Amma mən bilirsən nəyə sevindim. Normaldır da. Mən nəyə sevindim? Mən də deyim. Mən sevindim ki Şamil müəllim 3-cü sinif şagirdinin yumorunu yumorla qarşılamaq. Qarşıladı və bir dənə də Kamran, bir dənə də sən demişsən ona uyğun bir sözün bayaq Kamran müəllim bir dənə də söz istifadə elədi. Mən elə müəllimin şagirdi olmaq istəyirəm. Dedi ki, şagirdlər bizdən həmişə bir pillə qabaqdadılar da. Bax bunu deməyə açıq olan insan hətta mən deyə bilərəm ki, niyə? Çünki yaradıcı insanlar həmişə fərqli olurlar. Bəli. Şamil müəllim həm də şair və dramaturqdur. Nə gözəl. Yəni hal-hazırda bu hər tərəfli. Adam deyə də bilmir ki, belə zəmin yaranıb ki, belə yaradıcılıqla məşğul olasınız. Yəni səhərdən bütün bu problemlərdən danışır, bütün işdən danışır. Yəni bu koronavirus dövründə bir zaman oldu ki, nəsə bir yaradıcılıqla məşğul olasınız. Deyim ki, bu yaxınlarda bir televiziyalardan birindən zəng gəlib ki, bəs bu dövrdə nəsə yazmısınız? Mən bir romanlarım da var. Yazısız kimi fəaliyyət də göstərirəm. Bir əsərimdə tərif deyib, sizə deyim də dalın gətirim, teatrda oynanılıbdır səhnədə. Deyirəm ki, yadıma düşdü Cəfər Cabbarlının, biz orta məktəbdə təşkil etsən də deyirik ki, bənzətməsi böyük olsa da, deyirik ki, 23-27-ci illərdə Cəfər Cabbarlı depressiya dövrüdür. O, heç bir şey yazmamışdır. Dedim ki, mənim də həyatıma bu 2 aylıq depressiya dövrüdür. Doğrudan heç nə yaza bilmədim. Sadəcə status, təhsil filan, beşməcə, ha istədim bir hekayə yazayım, bir iki dəmə ideya var idi. Filan təsiri belə olacaq da, indi siz də yaradıcı adamsınız, bu şey bilirlər. Bu yaradıcılıq toplanılır eləyir, bir də görəsiniz ki, hansısa bir, tab 3 ildən sonra bir əsər yazanda buradakı hadisələrdən hələ pişir. Bugünün təəssüratı ilə nələrsə yaranacaq. Mən mövzudan qayıdacağım, mənim yaradıcılığımdan qırağa çıxacaq. Bu, keçən dəfəki ekranlardan birində idi, məktəblərdə müəllimləri bağlamışdılar. Oğuzdan, Qazaqdan, canlı dərs, elə bu mövzu müzakirə edirdik. Mən bizim, deyək ki, özəl liseydik, seçib götürürsən müəllimləri, təlimlər keçirik, etiraf edək ki, biraz fərqlidir, şəhərin mərkəzindəyik. İnan, Oğuzdan müəllimə danışır və o proqramlardan necə istifadə elədiyini dedi. 3-4 müəllim idi, Oğuz, Akstafa idi səfərəmizdən, fərqli-fərqli rayonlarımızdan. Müəllimlərimizin içərisində bir də burada bir yarış oldu. Çünki mən dala qaldım, filan müəllim eləyir, mən də elə müəllim. Necə eləyəcəm, bunu mənə öyrət. Bir də niyə təəccüblənirsiniz ki, Oğuzda olan müəllimlər də, yəni... Demək istəyirəm, hamımız da vardır. Yəni kəndlərdə, rayonlarda çalışan müəllimlər də universitet bitiriblər də. Yəni, olur da... Nə güzəl, qoyun deyək, o deyək, sən mən ləzzət alıram. Buradan təəccüblənirəm. Yayılır, ey, mən... Mən valla təəccüblənirəm. Yəni, o əlbəttə olmalıdır. Sadəcə tək məsələn bir dənə o proqrama gir, idarə eləmək, ən azından bir təlim istəyir. Məsələn, hal-hazırda o proqramlarda onların test yaratmaq imkanı var. Girsən özünə test yaratsan, bir link atırıq sizə, siz girsən orada cavablandırırsınız. Mən statistika çıxır və götürürəm ki, 5 uşağım 5 suala 5 dəqiqədə nəsəsinə cavab vermiş oldu. Yəni tələb olunan proqramda işləmə bacarığından söhbət gedir əslində. Bu, Təhsil Nazirliyinin uzun məktəb, elektron məktəb şeyləri var, kursları vardır, qrant layihələr keçirilib. Yəni, çox müəllimlər vardı, amma kurikulum o qədər müzakirə olunurdu ki, bəzi müəllimlərimiz əslində yeni innovativ metodlar deyəndə, yeni texnologiyalar deyəndə, əşib, kurikulum nəyə lazımdır, yeni təhsil sistemi nəyə lazımdır, əslində bunlar hamısı o demək idi. Kütləvi şəkildə olmasa da, bir də dedim ki, biz bundan istifadə edəcəyik, gəlin təlim keçək, gəlirlər, sertifikat alıb gedirlər. Amma sən deyirsən ki, bu sənə lazımdır. Müəllim ən azından repetitordur. Evdən uşaq hazırlaşdırır. Kamran bəy deyir ki, mənim uşağımın, nə bilim, riyaziyyatdan geri qalıb, rus dilindən, ingilis dilindən problemi var. Öyrənməlidir axı onu. Öyrənməsə gəlirsə, həzə bağlanmış olacaq. Və yaxud da seçim... Yəni, öz maraqlarında. Öz maraqları da var. Əlbəttə. Ona görə, müəllimlərə bu məcburi şəkildə, mənə elə gəlir, 70-80 faiz Azərbaycan müəllimi məcburiyyətdən bu prosesi öyrəndi. Ona sevinirəm. Çünki məcbur olmasaydı, öyrənməyəcəkdir. Elə nə vaxt deyirdim ki, mən deməli, bizim öz müəllimlərimizi deyim, dallanca danışmış oluram, bizim komanda çox mehriban və şəndir. Çox şükür, hə. 2 ildir liseyi açmışıq, hər dəfə Microsoft Teams-in təlimin keçmək deyəndə, Google Classroom deyəndə,
Ay müəllim, nəyə lazımdır? Girir, biri yola verir, biri oturur. Amma informasiya var idi axı. Axı zərurət yox idi. Zərurət yox idi. Proses başlayan kimi tez çıxdım qabağa, dedim, görürsünüz, sizə 2 ildir deyirəm, bu bizə lazım olacaq. Və çox maraqlı haldır ki, Şəmil müəllimin içində həm pedaqoq danışır, həm də iş adamı. Bayaqki cümləyə fikir verdin, gəlir mənbəsi bağlanmış olacaq. Əslində bir elə təhsil müəssisəsinin də müdiri mütləq şəkildə həm iş adamı olmalıdır, bəli, həm yaradıcı olmalıdır. Ya bir neçəsi birində olmalıdır məncə. Mən də qatılıram doktora. Heç də deyə bilmərəm. Yəni Şəmil müəllimin tələbəsi ola bilərəm. Bəlkə yazılaq elə. Niyə də yox. Öyrənmək heç vaxt gec deyil, bu bir. İkinci, atalar sözünü demirəm. Elmi öyrən Çində də olsa demirəm. Demirəm, deməmiş olum. Bir də doktor çox özür istəyirəm Şəmil müəllim. Elə bu özə yarılır. Elmi öyrən Çində də olsa. Bu gün olmasın da yəni. Öyrən də. Bu gün olmaz. Distans olar. Amma belə yoxdur. Bugün Çin biraz adı vahiməli səslənir. Doktor çox maraqlı bir məqama toxundu faiz məsələsində ki, məsələn sizdə o müəllimlər sayı əslində bu proqramlardan istifadə edən, müasir texnologiya ilə ayaqlaşa bilən kifayət qədər sayı çoxdur. Say nisbətini götürəndə, faiz nisbətini götürəndə bir 90-98% hardasa bəlkə də fərq eləyə bilər. O müəllimlərin arasında hansı ki o proqramlardan xüsus olaraq istifadə edirlər? Daha çox gənclərdir də yəqin ki. Hə, daha çox gənclər. Hansı yaş təbəqəsidir? Bizim yaş təbəqəmiz 30-40 arası olar maksimum. 30-40 arası. Maksimum elə olar. O imtina eləyənlər də yaşlı nəslindir ki, o texnologiyadan istifadədə çətinlik yaşayır. Amma onu da bilik. Onları da anlamaq olar əslində. Onu da bilik başqa bir yerdə lazımdır. Elə biz də onun üçün işləyirik. Bəzən belə edirik. Hazır link hazırlayırıq. Məlim, siz narahat olmalı. Kameranı açıb qoyacaqlar qabağınızda, siz danışın. Hə, o da ola bilər. Hə, məsələn, burada dərs prosesində belədir. Bir var açırsan, lövhəni qoysan, onlayn da lövhədə izah edirsən. Bir də bunların özünün paylaşımları var. Sən monitoru şagirdlə paylaşırsan. Kompüterin monitoru şagirdlə paylaşırsan, burada nə eləyirsənsə o görə bilir. Bunun bir çətinliklər yarışanmış olur. Amma o müəllimlərimizə də bir lövhə, bir plan marker, bir kamera və sən dərsi buradan kesə bilirsən. Bu, şəhər məktəblərinin çoxunda bu proses oldu. Dövlətin dəzmin olan liseylər ki var, dövlət liseylərində də sistemi şəkildə aparıldı. Bu, əslində, dediyim kimi, bir rəqabətlilik, bayaq dediyimiz məsələ var. Biz hələ ki, məsələn, təhsil də bir biznes sahəsidir. Yavaş-yavaş məktəblərin fərdi maliyyələşmə prosesi gəlib çıxsa, mən də sevdiyim və məktəb müəllimliyi oradan başlamışam 2001-ci ildə 20 nömrəli məktəb, şəhərin ən möhtəşəm məktəblərindən biridir, böyük məktəblərindən biridir. Bir gün müəlliminin şeyinə görə, bilik, performansına görə seçib götürəcək. Səviyyəsində. Sözsüzə indi təhsil lazım o şeylə, müəllimdən qəbul imtihanından seçilir, götürülür, amma soba məktəb direktoru deyə biləcək ki, mən bu müəllimi istəmirəm, çünki mənim işimə yaramır, valideynim istəmir. Bu baxımdan, bu bir rəqabətdir, istənilən halda. Yaxşı müəllimi, yaxşı rəhbər, yaxşı valideyn də istəyir və seçib götürür. Və mənim Azərbaycan müəlliminə olan, belə deyək, fəzaya olan belə arzularım var. Olar mən onları səsləndirəyim? Buyur. Mən ümumiyyətlə, həmişə içimdə bir narahatçılıq vardı ki, son illəri demirəm, amma arada bir məqam oldu. Uşaqların çox populyar olan bir hədəfləri oldu, o abituriyent kimi. Mən TÜB Universitetinə girəcəm və girə bilməyənlər Biologiya Fakültəsinə girdilər. Yəni, bilirsiniz, mən əsla Biologiya Fakültəsində oxuyan insanları, belə deyək, kiçiltmirəm. Sadəcə olaraq, belə bir, razılaşın da, belə bir dövr oldu da. Yəni, TİB Universitetində yüksək balına girə bilməyənlər, aşağı balına toplayanlar, girdilər biologiya. Həvəsi olmadı, pis oxudu, yaxşı oxumadı və təbii ki, o motivasiyası olmasa yaxşı müəllim də ola bilməyəcək. İçindən təbii ki, indi istedadlar həmişə seçilir, o daimi olubdur. Mənim arzum olub ki, uşaqların müəllim olmaq üçün hədəf qoyub o universitetlərə girsinlər. Bu, benim birinci arzumdur ki, mən universitetə girib tarix müəllimi olacam. Onun üçün də biz elə eləməliyik ki, müəllimlər təbii ki, bugün diqqət mərkəzində müəllimə olan qayğı, diqqət yavaş-yavaş artır və bir buna arzu edir. İçində həmişə olub. Müəllimə hər zaman hörmət və diqqət böyük. Mən bunu arzu edirəm. Çox içimdən böyük arzu var ki, və o müəllimlər o səviyyədə olsunlar ki, onlar məhz... Sonra yön verə bilsin. Bəli. Yəni, hüquq fakültəsində girə bilmədim deyə tarix fakültəsində girib, pedagoji fakültəyə girdim olmasın. Yəni, məhz... Məktəblər də fərqlənir. Məsələn, mən oxuduğum məktəb, hamı o məktəbi, yəqin ki, indi Şəmil müəllim də deyəcək, hamı sona məktəbi kimi tanıyıb o məktəbi. 190 nömrəli məktəb. Mənim başqa arzularım da var. Mənim arzularım vardır ki, Azərbaycan müəllimi çox yüksək məvaciblər alsın. Hətta o elə yüksək məvaciblər alsın ki, hətta ölkədə seçilən məvaciblər səviyyəsində gəlib çıxsın. Demək olar ki, hər il artırılır əslində. Elə deyilmi, Şəmil? Ümumiyyətlə, belə bir şey var. Müəllimlərin məvacibi. Müəllimlərə artırılmalar bərabər. Müəllimin nüfuzu son 5 ildə çox ciddi şəkildə artıb. Müəllimin dedi
dediği kimi. Hə, bir on qaydım ki, mən də 15 fakültədən axırıncı 13-cünə düşmüşəm. Yəni, heç vaxt filologiya, Azərbaycan Dil Ədəbiyyat müəllimi olmaq istəməmişəm. Ya hüquqşünas, hamısı kimi modda dəbd olan, ya tarixçi. 16-17 yaşında tabii ki arzular başqa cür olur. Amma indi baxıram ki, mən ən yaxşı halda müəllim olarmışam. Nə tarix hüquqşünas olardım, nə siyasətçi olardım. Bilmək olmaz da yəni. Yəni, ixtisas baxımından. İndi çox istəyirəm, suala qayıdacağım, maraqlı mövzuya toxundu. Məktəbdə son ki siniflər var, 10-11-dən. 9-dan bu proses başlamalıdır, təməlləşmə prosesi var. Bizim təhsil prosesimizdə var, təməllər profillərə görə bölünmüş olur. Hə, orada bəzən tam istədiyimizi 30-dura bilməsək, Azərbaycan məktəbində. Amma artıq bizim məktəb STEM-dir, Science, Technology, Engineer, Math. Yəni, mühəndisliyə yönəlik, özünün yaradıcılıq qabiliyyəti olacaq bir profil qoymuşuq ki, bu sahəyə gedən içərilə 7 nəfər 11-ci sinif şagirdimiz var, onun 7-si də mühəndisliyə gedir. Yəni, artıq bu bilirdi ki, bu buraya getmiş olacaq. 9-cu sinifdən sonraki bu proses başlayır və Təhsil Nazirliyinin belə bir layihəsi var. Peşə yönümlü məktəblər. 9-cu sinifdən məktəblilərə peşə bacarıqlarının aşılanması prosesi gedir. Məsələn, kamera işlədə biləcək bir şəxsin 6 il, 5 il universitet oxumasına ehtiyac yoxdur. Bu hansısa bir kursu ilə, hansısa bir peşə texniki məktəbi ilə bu işi görə bilir də. Niyə vaxt itirsin, zaman itirsin? Şahin müəllim, amma sizin məktəbiniz özəl məktəb olduğuna görə siz bu prosesi apara bilirsiniz də. Dövlət məktəblərində də var mı bu? Bəli, təməllər var, dövlətin proqramı var. 10-cu, 11-ci siniflərə deyir artıq dərslərdən azad olsun şagird. Texniki fənlərə gedir, mühəndisliyə gedir, humanitara gedir, tibb sahəsinə gedəcək 4 profil var. O profillərə görə seçirlər. Və düzdür, orada ixtisas seçimi belədir də. Çox az uşaq olur ki, o uşağın siz demişsiniz müəllimin və məktəbin verdiyi, yüklədiyi bir şeydir ki, artıq nə olacağını 11-ci sinifdə bilir. Məsələn, tərif olmasın, mənim oğlum 11-ci sinifdədir, oyun mühəndisliyi, oyun proqramçılığına gedəcək. Yəni, proqramçılıq, böyük sahədir. Nə biləm, kompüter elmləri, kompüter mühəndisliyi, proqramçılıq var. Bunun da içərisində bir xüsusi bir peşə var, bunun da adı oyun mühəndisliyidir. Bu onun üçün indi universitet axtarır ki, mən oyun mühəndisliyinə gedəcəm. Bu cür uşaqlar var məktəblərimizdə, çoxdur və ixtisas dalınca da axtarırlar, amma ən böyük problemdir. Buyurun, Kamran bəy, siz gəlir. Xəbərlər ayrılmamışdan qabaq istəyirəm ki, bizi izləyənlər bizim filmlərlə tanış olsunlar ki, xəbərlər getdiyi anda onlar da fikirləşsinlər ki, hansı filmə baxmaq istəyirlər. Şaqib bəy, tanış eləyəm. Bəli, 4 film təqdim edirik tamaşaçılarımıza. Ögey Ana, Gümüş Göl Əfsanəsi, Orkestradan, Versalda Sevgi Macərası. Və 25% ilə Ögey Ana hələ ki, öndədir. Daha doğrusu, öndə yox, Orkestradamdan bərabər. Və 30% ilə Gümüş Göl Əfsanəsi daha çox öndədir yəni. Biz isə xəbərlərə ayrılırıq. Xəbərlərdən sonra yenə evdə qaldayıq, evdə qalın. Bax belə, dəyərli izləyicilərimiz, qaldığımız yerdən davam edirik. Artıq ikinci saatımızdayıq və bir anonsu da təkrar sizin diqqətinizə çatdırım ki, Nazirlər Kabineti yanında operativ qərargahın saat 19:00-da məhz növbədən kənar briefing olacaq. Azərbaycan televiziyasında birbaşa təqdim olunacaq sizə. Və 2020-ci ilin məhz 20-26 aprel tarixlərində Dünya Səhiyyə Təşkilatı tərəfindən Avropa İmmunlaşdırma Həftəsi kimi elan olunub. Məhz Azərbaycan da bu təşəbbüsə qoşulub. Bununla bağlı da studiyamıza qonaq dəvət etmişik. Çünki mövcud vəziyyətdə bir çoxlarının təbii ki, beynində müəyyən suallar formalaşır və çalışacaq ki, məhz müzakirəmizdə bu suallara cavab tapa bilək. Və qonağımızı təqdim etmək istəyirəm. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktor mavini Afaq Əliyeva. Bugün bizim qonağımızdır. Xoş gəlmişsiniz Afaq xanım. Xoş gördük. Çox sağ olun. Xoş gördük. Və mən koronavirusla bağlı olan sujetimizdə orada səslənən bir fikirə qoşulmaq istəyirəm. Afaq xanım, indi immunizasiya, immunlaşma həftəsi keçirilir. Gəlin, əməkdaşlıq edək, bir-birinizlə əməkdaşlığı davam edin həmişə. Söhbət bu koronavirusdan getmir və mən çağırıram bütün vətəndaşlarımızı ki, bu immunlaşma proqramına qoşulsunlar, dəstək versinlər, yəni sizin yanınızda olsunlar. İmmunlaşma haqqında danışın. Çox sağ olun.
Demek məlumdur ki, Dünya Səhiyyə Təşkilatının təşəbbüsü əsasında hələ 2006-cı ildən başlayaraq bütün Avropa regionu ölkələrində, 53 ölkəsində Avropa immunlaşdırma həftəsi tədbirləri həyata keçirilir. Azərbaycan da bu təşəbbüsə 2007-ci ildən qoşulmuşdur və həmin vaxtdan etibarən hər il aprel ayının son həftəsi Azərbaycanda Avropa immunlaşdırma həftəsi tədbiri həyata keçirilir. Və bu müddət ərzində, bu bir həftə ərzində hər hansı bir səbəbə görə peyvəndlərdən kənarda qalan uşaqlar peyvəndlərə cəlb olunmalıdır. Bunun üçün də bizim bütün müalicə profilaktika müəssisələrimizdə, poliklinikalarımızda uşaqların, peyvənddən kənarda qalan uşaqların siyahıları hazırlanır, müəyyənləşdirilir ki, hansı uşaq, hansısa səbəbə görə vaxtında peyvənd təqviminə uyğun hər hansı bir peyvəndin almayıb və bu uşaqları peyvəndlərə dəvət edirlər. Bu ilə qədər, yəni bu çox rahat aparılan bir tədbir idi. Yəni koronavirus bu il bizdə demək qeydə alınır, koronavirus infeksiyası. Həlbət ki, bu müəyyən qədər çətinliklər törədir və insanlar müəyyən narahatçılıqları var ki, peyvəndə necə gedim, hal-hazırda karantin tədbirləridir, kimlənsə rastlaşa bilər, kimlənsə yoluxa bilər. Yəni, insanlarda müəyyən qədər qorxu var buna görə. Amma biz bilirik ki, bu dəqiqə, həlbət ki, sərbəst evdən hər bir insan çıxa bilmir. SMS vasitəsilə, səhv eləmirəm, sabahdan həftənin birinci gününə etibarən bəli, artıq 3 saata qaldırılacaq. Bəli, 2 saat, 3 saata qədər bəli, icazə müddəti qaldırılır. Hər bir vətəndaş, demək, SMS ilə müraciət edərək, evdən çıxaraq biz bilirik ki, nömrə bir qeydə alınanda sağlamlığa görə, demək, vaxt alıb tibb müəssisəsinə müraciət eləyə bilər. Həlbət ki, ilkin növbədə sahə həkimləri, valideynlərlə əlaqə saxlamalıdır və öyrənməlidir. Bir qədər çox təmas olmasın deyə öyrənməlidir ki, uşaq sağlamdırsa, heç bir, hər hansı bir xəstəliyi yoxdursa, temperaturu yoxdursa, hər hansı bir digər somatik bir xəstəliyi yoxdursa, sağlamdırsa, həmin uşağı poliklinikaya gətirməlidir. Yox, uşaqda problem varsa, əlbət ki, artıq onu poliklinikaya gətirib və orada qeyd etmək ki, yox, sən uşağın hələ tam sağlam deyil, öskürür, bronkit əlaməti var və s. Yəni ki, hələ indi peyvənd eləyə bilmirəm. Yəni, ona çatdırmaq lazım deyil. Öyrənmək, telefonla və dəvət etmək. Həlbət ki, dəvət edərkən də çalışmadılar ki, növbəli dəvət eləsinlər uşaqları, valideynləri. Çünki sıxlıq olmasın, təmas bir qədər çox olmasın. Sosial məsafə itməsin. Bəli, sosial məsafə gözlənilsin. Və valideynlər, bəzən olur ki, peyvəndə gələndə ata, ana, nənə, yəni bir neçə nəfər gəlirlər. Bu düzgün deyil. İndiki zamanda bir valideyn uşağını götürərək peyvəndə poliklinikaya gətirməlidir. Bir də bir sözü demək istəyirəm ki, tamaşaçıların nəzərinə. Yəni, bu peyvəndləşmənin koronavirusa bağlı heç bir aidiyyatı yoxdur. Tamamilə düz deyirsiniz. Doktor Əliyevə, bəs belə həftənin yaranmağına bax, immunizasiya prosesi təbii ki, immunlaşma il boyu davam edir. Yəni, bunu biz təqvimi immunlaşmadan söhbət gedir bütün uşaqlarda. Bəs Avropada məkanında bax, belə bir həftənin yaradılmasına zərurət haradan yaranmışdır? Bilirsiniz, Avropa ölkələrində də, Azərbaycanda olduğu kimi, olur, bəzən olur peyvəndlər qımanır, imtina halları da olur, hər hansı bir xəstəliyə görə, tibbi əks göstərişə görə, peyvənd vaxtında aparılmır, yubanır. Yəni, belə hallar həmişə olur. Və bilirsiniz ki, heç vaxtı 100% əhatə etmək uşaqları peyvəndlə mümkün deyil. Hər hansı bir müxtəlif səbəblərdən uşaqlar bəzi hallarda müəyyən qədər kənarda qalır peyvəndlərdən. Gec də olsa uşaqlarımızı peyvənd eləmək lazımdır. Bəzən mən sosial şəbəkələrdə oxuyuram ki, nəyə görə indi bu, indiki zamanda nəyə görə peyvəndi? Yəni, indi koronavirus pandemiyasıdır ölkələrdə, hal-hazırda bizdə də hadisələr qeydə alınır. Yəni, nəyə görə indi keçirilməlidir bu immunlaşdırma həftəsi? İmmunlaşdırma həftəsi keçirilməlidir ona görə ki, pandemiya müəyyən problemlər yaradıb bizdə. Əgər hər hansı bir uşaq peyvəndin vaxtında uşaqlar almazsa, qeyri-immun təbəqənin sayı artarsa, yəni immuniteti olmayan, yəni istəyirəm bizə baxanlar tam aydın olsun onlara, immuniteti olmayan insanların, uşaqların sayı artarsa, belə halda hər hansı bir infeksiyanı bir tək gətirilmə hal olarsa, yenə də alovlanmaya səbəb ola bilər. Yəni, orqanizm daha həssas.
həssasdır. Bəli, orqanizm daha həssasdır. Biz bilirik ki, bir aydan çoxdur ki, karantin tədbirləridir. İnsanlar evdən çıxmırlar və görün nə qədər bir ay ərzində nə qədər uşaq peyvənddən təqvimə uyğun olaraq nə qədər uşaq peyvənddən kənarda qalıb və bu uşaqlarımızı biz peyvəndə cəlb eləməliyik ki, sabahları onlar yoluxmasın. Yəqin ki, hamının yadındadır. Keçən il 2018-ci ilin dekabr ayından başlayaraq 2019-un iyul ayına qədər Azərbaycanda qızılca xəstəliyi var idi. Və bu qızılca xəstəliyi zamanı kimlər yoluxdu? Böyük yaşlı insanlar hansının ki uzun illərdir xəstəliyi keçirməyib və aldığı peyvəndlərdən uzun müddət keçib və eyni zamanda uşaqlar hansılar ki peyvənd olunmamışdır, hansının ki valideynləri peyvəndlərdən imtina etmişdir, peyvəndi olmayanlar xəstələndi. Sonra biz demək aprel-mart aylarında biz əlavə immunlaşdırma tədbirləri həyata keçirdik. Yəni ki 160 mindən yuxarı doz qızılca məxmərə əleyhinə böyüklər üçün peyvənd gətirildi və vətəndaşlar müraciət edərək, o vəziyyəti görərək müraciət edərək böyük yaşlı əhali də peyvənd olundu. Eyni zamanda peyvəndə olmayan uşaqlar arasında revaksinasiya yaşından asılı olaraq onlar müraciət edərək yəni əlavə peyvəndlər aparıldı və onun nəticəsində vəziyyət bir az sabitləndi. Mənim sualım var, valideyn üçün xəstəliyin yox səviyyəsinə endirilməsinə biz nail olduk. Ayın 20-si başlamışsınız. Hal-hazırda aktivliyi nə yerdədir? Bilirsiniz, mən deyərdim ki, bir o qədər aktivliyi yoxdur. Bir o qədər aktivliyi yoxdur. Tək-tək hallarda müraciətlər var. Yəni, çox az müraciətlər var peyvəndə. Aktivliyi bir o qədər yoxdur. Yəni, insanlarda hələ müəyyən qədər bir qorxu var. Evdən çıxmaq qorxusu, tibb müəssisəsinə getmək qorxusu. Yox, doktor, bir tərəfdən də bu peyvəndə münasibət bir mənalı deyil. Çox narahat düşüblər ki, nəyə görə indi hamı bilməlidir ki, koronavirus infeksiyasına görə hələ vaksin hazırlıqlar gedir istehsalçılar tərəfindən. Amma hələ ortaya bir vaksin əli gətirib çıxmayıblar. Bir məlumatı da tamaşaçılarımızın diqqətinə çatdıraq ki, məhz bu ayın 4-dən sonra müəyyən tutaq ki, karantin müddətində yumuşalmalar ki, olacaq müəyyən sahələrdə artıq biz onun təbii ki, ekranda da təqdim etdik. Bir il müddətində bu sosial məsafədir, gigiyenik qaydalar da bunlara tam şəkildə əməl edilməlidir. Və Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə nümayəndəsi məhz bu haqda, orada bir açıqlanması var, rəsmi məlumatı. Mən istədim tamaşaçılarım. Valideyn olaraq sual verəndə bu mövzuda. İki dənə sualım olacaq təlbada. Bir, bu peyvənd məcburidirmi? Bir də peyvənd ilə bağlı, Nəriz xanım çox xərçdə edib, bir mənalı fikirləri yoxdur. Bəzən belə fikirlər yaranır. Bizdə bir 9 aylıq uşaq var evdə, onun üçün dəqiqləşdirmək istəyirəm prosesi. Bu özəl klinikalarda vurulan peyvənd ilə dövlət klinikalarınızı peyvəndin fərqi varmı? Orada daha bahalı, fərqli, güya ki, o daha keyfiyyətdə alınır. Bununla bağlı da bilgiləndirə bilirsiniz. Aktual sualdır. Aktual sualdır, önəmli sualdır. Demək, ilkin sualınız o idi ki, bu məcburidir. Heç bir şey həyatda, biz demokratik bir ölkədə yaşayırıq, heç bir şey məcburi deyil. Amma təbliğat, marifləndirmə nəticəsində tibb işçiləri tam aydın başa salmalıdır valideynlərə ki, bu vacibdir. Bu məsləhətdir. Məsləhətdir, bu vacibdir. İsrarla tövsiyə edirik. Əvvəl də sizə dedim ki, yəni bayaq da söhbətimizdə mən qeyd etdim ki, peyvəndlər sayəsində biz bir çox nailiyyətləri əldə etmişik. Azərbaycanda polimilit xəstəliyi 96-cı ildən sonra yoxdur. Məxmərə xəstəliyi 2008-ci ildən sonra yox səviyyəsindədir. Qızılca olmur, yenə də peyvəndi gətirilmə bütün Avropa ölkələrində qızılca olduğuna görə bizə də gətirilmə hallar olur və bizdə də peyvəndi olmayan insanlar yoluqdur. Yəni ki, bunu qeyd eləmək lazımdır. Peyvənd aparılırsa immunitet yaranır və insanlar yoluxucu xəstəliklərdən qorunur. Bu birinci cavabı, birinci sualınızı. İkinci sualınız oldu ki, bəli, özəl klinikalarda da vaksinlər var. Amma onu da sizə deyim ki, bir çox özəl klinikalar hələ bizim İnovasiya Təhcizat Mərkəzindən, yəni Səhiyyə Nazirliyi tərəfindən gətirilən vaksinləri, yəni müraciət edirlər, Səhiyyə Nazirliyi icazə verir, bir çox vaksinləri bu dəqiqə özəl firmalar bir o qədər çox olmadığına görə elə bizim o vaksinlərdən alıb istifadə edirlər. Nəticə itibarilə eynidir yəni? Bəli, eyni vaksinlərdir. Eyni, bəzi hallarda tək-tək vaksinlər digər, yəni ki, Belçika istehsalı, Fransa istehsalı bəzən olur. Amma onu da sizə deyim ki, Azərbaycana gətirilən vaksinlər
gəlirlər 2014-cü ildən UNICEF xətti ilə gəlir. Bu o deməkdir ki, Azərbaycana gələn vaksinlər Ümumdünya Səhiyyə Təşkilatının prekvalifikasiyasını keçmiş. Yəni onun standartlarına uyğun olan vaksinlərdir. Tam keyfiyyətli, təhlükəsiz. Heç kəs deyə bilməz ki, son illər hər hansı bir peyvənddən sonra kimdəsə bir ağır bir reaksiya oldu. Heç bir reaksiya yoxdur. Təhlükəsiz vaksinlərdir. Və onu da qeyd edim ki, hal-hazırda Azərbaycana ilkin olaraq dedim ki, o standartlara cavab verən vaksindir. Sonra gələn vaksinlərin əksəriyyəti Avropa istehsalı var. Danimarka istehsalı olan vaksinimiz var. Hansı ki, pnimokok əleyhinə vaksin, hansı ki, biz istifadə edirik. Pfizer Amerika firmasının istehsalıdır. Belçika firmasının istehsalı var. Həmin vaksinlərdən özəllər bizim rayon gigiyena-epidemiologiya mərkəzlərimizə məktubla müraciət edərək həmin vaksinləri alaraq özləri də həmin o vaksindən bir çoxundan. Amma yenə qeyd edirəm ki, onlarda bəzən tək-tək hallarda hər hansı bir digər vaksinlər olur. Amma vaksinlərin əksəriyyəti bizim istifadə elədiyimiz vaksinlərdir. Bir də bizim vaksinlər bir dozalıq əksəriyyəti flakonlarda gəlir. Yəni hər bir uşaq üçün ayrıca bir doza açılır. Və flakonların üzərində indikatorlar var. Bu onun düzgün saxlanmasını, soğuq zəncirə düzgün yaya elənməsini göstərən bir indikatordur. O, yəni həmin indikatora əsasən onun düzgün saxlanmasını da bir daha demək sübut təminatı var. Hörmətli tamaşaçılar, peyvəndləşdirmə həftəsi çox vacib həftədir, amma sabah da çox bir vacib gündür. Elə deyir Şəmil müəllim. Bəli. Sabah 25 aprel oxu günüdür və əslində bu beynəlxalq kitab sevərlər üçün 23 aprel müəlliflik hüquqları günü və kitab oxuma günüdür. Bizim Azərbaycanda da 15-ci ildən keçirilir. Keçən ildə Azərbaycan Respublikası Təhsil Nazirliyinin rəsmi qərarı ilə 25 aprel oxu günüdür. Oxu gününün 2-3 dənə trendi var, şüarı var. Gəlin birlikdə kitab oxuyaq və sosial şəbəkələrdə hamımız hər kəs oxuduğu kitabı öz səhifəsindən elan edə bilər, reklam edə bilər və mən bu kitabı flankəsə hədiyə edib deyib hashtagın yaza bilər. Şəxsən mən sizin sabah bu verilişin heyətinə şəxsən kitabımızı göndərəcəyik. Çox xoş olar. Bizim isə bir rubrikamız var Bakı Kitab Mərkəzi ilə birlikdə. Evdə qal, kitab oxu. Süjetimizə baxaq. Azərbaycan ədəbiyyatında növbəti kitab xalq yazıçısı Çingiz Abdullayevin Mavi Mələklər kitabıdır. Əslində bu kitab 80-ci illərin sonunda çıxanda onun ümumiyyətlə bir Azərbaycanlı müəllif tərəfindən yazıldığını demək olar ki, SSR miqyasında heç kim bilmirdi. Lakin kitab o qədər populyar, o qədər geniş auditoriya tərəfindən sevildi ki, sonra yavaş-yavaş onun müəllifini axtarıb tapmağa çalışdılar və mənim yadımda da həmin dövrdə hətta miflər dolaşırdı SSR miqyasında ki, ümumiyyətlə bunu bir nəfər yazmayıb, bunu bir qrup kəşfiyyatçı yazdı. Bir qismi deyirdi, yox, bu ümumiyyətlə hansısa bir kəşfiyyat generalının gizli adı altında yazdığı bir əsərdir. Niyə görə bütün bu miflər yaranırdı? Ona görə ki, kitab özü, əsər özü Çingiz müəllimin ilk əsəri olsa da olduqca zəngin, geniş materiala malik və həm də çox gözəl strukturu, detektiv strukturu olan bir əsər idi. Və əsas məğzidə nədən ibarət idi ki, həmin dövr üçün ilk əsər idi dünya miqyasındakı bir detektivin içində. Demək olar ki, dünyanın bütün bölgələrindən olan müəyyən cinayətkar qruplar əks olunurdu və baş qəhrəmanın da Interpol belə deyək, əməkdaşı olmağı ona imkan verirdi ki, o Orta Asiyadan tutmuş, uzaq şərqə, oradan tutalım Cənub Şərqi Asiyaya, oradan İtaliyaya, Siciliya yarımadasına, oradan Amerikaya, müxtəlif bölgələrdə həmin o beynəlxalq cinayətkar qrupun izləri ilə gedərək, onlarla mübarizə apararaq və sonda böyük bir şəbəkəni dağıtmağa həsr olunan bir əsərdir və qəhrəmanlar da Interpol agentləridir, Mavi Mələklər də həmin dövrdə Interpol agentlərinə verilən ləqəb idi. Mənə elə gəlir ki, məhz bu gərgin dönəmlərdə yenidən onun ilk əsəri olan Mavi Mələklərə qayıtmaq və onun yenidən o dadını hiss eləməyə ehtiyac var. Rus ədəbiyyatının özəklərindən olan Gogolun Ölü Canlılar əsərini sizə təqdim etmək istəyirəm. Məli, Bakı Kitab Mərkəzində həm rus dilində, həm Azərbaycan dilində versiyası var. Niyə görə Ölü Canlılar? Çünki müəyyən əsərlər var Rusiya ədəbiyyatında ki, bunlar bir şəhərin, bir tutam bölgənin, bir ailənin xarakterini açır, çatışmazlıqlarını göstərir bizə. Amma Ölü Canlılar əsərində demək olar ki, bütün Rusiyanın bölgələri görünür, bölgə xarakteri müxtəlif fərqli atmosferalar bizə açılır və süjeti də nədən ibarətdir? Bəlkə indiki tamaşaçılarımız üçün maraqlı ola bilər. Deməli, həmin dövrdə Rusiyada elə təhkimçilik dönəmi idi və insanlar
belə deyə, sahib olaraq, tam kimin 100'lü kəndlisi var idi, kimin 200 kəndlisi. Yəni insanlar qul təfriqatıyla, qayda qanunları ilə sahib edilir kəndlilərə. Və kimsə bu çiçkı baş qəhrəmanı başa salır ki, sən kəndlilərdə bizdə çoxlu insanlar var ki, bunlar kiminsə təhkimçi kəndlilərdir. Bunlar sənəddə var, amma özü kimsə ölüb, xəstələnib, filan olub və bunu sənəddən çıxarmayıblar. Çünki bizdə ruslarda tənbəllik var. Yəni biz gedib ölən təhkimçilərimizi qeydiyyata salmırıq ki, bu vəfat edib. Və sən həmin o vəfat etmiş təhkimçilərin sənədlərini alqı-saxqı ilə alıb özvə yıxsın, sonra bunları bankda girov qoyub çoxlu pul götürüb və o puldan istifadə edə bilərsən. Təbii ki, əsərin o, belə deyildi, o avantura xətti əhəmiyyətli deyil. Əhəmiyyətli olan o Çiçikovun özünün xarakteri və onun o mərhələ-mərhələ Rusiyanın bölgələrini gəzərək görüşdüyü mülkədarlar, o bölgənin problemi, onun xarakteri, onların iç dünyası və çox yüksək satirik dillə təsvir olunub ki, və bugün nə qədər biz Google-dan danışarkən müfəttiş əsərini ön plana çəksəkdə, əslində mənə deyək ki, onun ana xətti, onun bütün iç aləmi, o Çiçkov obrazından keçərək bütün Rusiyanı muncuq kimi, o muncuğun içindən keçən ip kimi dolaşır və 19-cu əsrin birinci yarısı, ortaları belə deyək, Rusiya xarakterini, Rus xalqının o mərkəz yox, bölgələrinin xarakterini bilmək üçün, tanımaq üçün Ölü Canlılar əsəri qədər mənə deyək ki, ikinci bir əsər tapmaq mümkün deyil. Yeri gəlmişkən, bizim təqdim etdiyimiz sujetlər rubrikalar arasında ən çox bəyəniləndir. Evdə qal, kitab oxu və biz təbii ki, bu rubrikaları da bizim sosial media hesabımızdan paylaşımını edirik. Kitab oxumaq heç bir zaman geç deyil, dostlar. Bax belə, və bir anonsu da sizin təkrar diqqətinizə çatdıraq. Bugün saat 19:00-da Nazirlər Kabineti yanında operativ qərargahın növbədən kənar briefingi keçiriləcək və bu da təbii ki, sizi Azərbaycan televiziyasında birbaşa təqdim ediləcək. Bunun da anonsunu etmiş olaq. Buyurun, Nərgiz xanım. Bəli, 25 aprel oxu günü münasibəti ilə bütün kitab sevərləri, mütaliə sevənlər buradan təbrik eləyirik. Və yeri gəlmişkən onu da söyləyək ki, bugündən etibarən müqəddəs Ramazan ayı başlayır. Əziz dostlar, hörmətli tamaşaçılar, çox istərdik və arzu edərdik ki, heç olmasa bu bir ay ərzində xoşa gəlməyən sözlər, ifadələr, həqarət və ittihamlar artıq kəsilsin. Və onu da arzu eləyərdik ki, bir ay müddətində bu dediklərimizə vərdiş eləyək və o xoş niyyətimizin davamı gəlsin. Müqəddəs Ramazan ayı xoş sabahlarımıza vəsilə olsun. Allah bütün arzu və diləklərinizi, bütün niyyətlərinizi qəbul eləsin, əziz dostlar. Ramazan həm də paylaşmaq deməkdir və bizim Azərbaycan televiziyası olaraq Kapital Bankla bir paylaşma marafonumuz var. İstəyərdim ki, siz o sujeti də izləyəsiniz. Buyurun. Hər vaxtınız xeyirli olsun, dəyərli Evdə Qal izləyiciləri. Azərbaycan televiziyasının təşəbbüsü və Kapital Bankın faktorluğu ilə 65 yaşdan yuxarı evdən çıxmağa icazəsi olmayan insanlara yardım etməyə davam edirik. Odur ki, yollanaq birinci ünvanımıza. Artıq birinci ünvandayıq. Salam, mələkim. Necəsiz, nənəcan? Qanım çağ olsun. Buyurun, bu Azərbaycan televiziyasının hədiyyəsidir sizə. Siz də çağ olsun, siz də çağ olun. Allah kömək olsun. Buyurun. Allah köməyimiz olsun. Evdə qalın, qoruyun özünüzü. Evdə qalın. Sağ olun. Qalın. İndi isə ikinci ünvana yollanırıq. Artıq ikinci ünvanımızdayıq. Qızım, salam. Necəsən? Yaxşı. Bilirəm, Səhərmə xala xəstədir, çıxa bilmir. Buyur, ASTV-dən ona biz yardım eləmişik. Sağ olun. Allah şəfa versin. Çox sağ olun. Sağ olun, evdə qalın.
Hörmətli tamaşaçılar, biz artıq yollanırıq 3-cü ünvanımıza. Əziz evdə qal izləyiciləri, biz artıq 3-cü ünvandayıq. Selamünaleyküm. Hoş geldin. Necəsiz? Sağ olun. Buyurun, Azərbaycan hədiyyəsidir sizə. Hörmətli evdə qal izləyiciləri, SMS vasitəsilə bizdən yardım istəyən 65 yaşdan yuxarı insanlara yardım etdiyi bu günümüzün sonu idi. Evdə qalın. Kapital Bank'la olan marafonumuzun bilmirəm neçənci günü idi, izlədiniz. Bir də ki, onu demək istəyirəm ki, bayaqları sujetimizdən, bundan öncəki sujetimizdə də göstərildi ki, artıq ayın 27-sindən hətta mebel evlərdə işləməyə başlayacaq. Mütləq şəkildə Razengi mebel evinə baş çəkin ki, bu rahatlıqların özünüz şahidi olasınız. Dekorumuzu isə kimə borcluyuq? Azərbaycan istehsalı olan Homi Dekor Evi və onun üzərindəki olan kitablar isə Librafındır. Elə deyil, doktor. Librafındır və oxumalı kitablar çoxdur Librafındır. Mən belə baxaram, rubrikadan da görürəm, Şahik demişəm, mən də bəzi qeydlərimi özüm üçün aparıram. Və geri gəlmişəm, bayaq Afaq xanımın dediyi çağırışa mən də qatılmaq istəyirəm və bir məqama vurgulamaq istəyirəm. Nərgiz xanım da hətta vurguladı ki, ümumiyyətlə, son illərdə immunlaşmaya, yəni peyvəndlərə münasibət bir mənalı deyil. Mən bunun tamamilə əleyhinəyəm, bu bir mənalı olmayan insanlar. Təbii ki, Afaq xanım dediyi kimi bu məcburi deyil, amma bu o qədər vacib olan bir məqamdır ki, baxın, immunlaşma aparılan xəstəliklərin hamısı ölümcül xəstəliklərdir və yaxud da böyük xəsarətlər verən orqanizmə olan xəstəliklərdir. Baxın, biz immunlaşma nəticəsində, peyvəndlər nəticəsində tetanus kimi, poliomiyelit kimi, diftiriya kimi, çiçək kimi xəstəlikləri və bir çoxları kimi xəstəlikləri bəzən unuda bilərəm, görmürük artıq öz uşaqlarımızda, yaxınlarımızda, evladlarımızda görmürük xəstəlikləri. Çünki immunlaşma yoxdur və bəzi adamlar da belə. Mən həkim olduğu üçün hər gün insanlarla rastlaşıram, mən bəzi valideynlər belə deyir ki, heç mən uşağımı eləməmişəm poliomiyelit peyvəndi, misal nümunə verirəm, mənim uşağımda poliomiyelit olmayıb. Mən deyirəm, sənin uşağında poliomiyelit olmayıb, ona görə ki, sənin ətrafında hamı o poliomiyelit peyvəndi eləyibdir, o virus gəzmir. Bax, görürsünüzmü, bir dənə virusun öhdəsindən gələ bilmirik, hələ bu koronavirusun, hələ ölümcüllük faizi elə kiçik olsa da necə təşvişə düşmüşük, yığılmışıq evlərimizdə oturmuşuq. Təsəvvür edin ki, indi bəs diftiriya olsa heç müalicəsi yoxdur və bir mənalı şəkildə 90% hallarda ölüm letallıqla, yəni ölümlə nəticələnən bir xəstəlikdir. Necə yəni mən uşağımı peyvəndləşdirmə etmirəm və imtina edirəm. Sən yəni belə və bu yenə də deyirəm, hər kəsin öz fərdi fikri, şəxsi fikridir. Amma bunu, bu fikri, sən öz şəxsi fikrivi sosial media tərəfdən, nə bilim, indi hər kəsini bir translasiya eləməyə bir üsul düşüb əlinə, təbliğatını aparma. Yəni peyvəndlərin anti təbliğatını aparma. Çünki bu peyvəndlərin baxın, ki, insanların ölümünə səbəb ola bilər. Hər hansı bir müalicə metodikasının və yaxud da profilaktika metodikası istər olsun, aspirinin də belə bəzən belə deyək, mədəyə ziyan eləyən xüsusiyyətlər ola bilər. Amma allergiyası olan uşaqları peyvənd eləmək olmazdı. Baxın, peyvənd kimə olunacaq, kimə olunmayacaq, Afaq xanım mənə kömək eləyər. O poliklinikada artıq müəyyən olunur ki, bu uşağa indi peyvənd ertələnir. Bəli, hər bir uşaq peyvəndə gələndə ilk əvvəl həkim müayinəsindən keçirir, həkim baxışından. Yəni, həkim öz sahəsində bütün uşaqları tanıyır. Allergik uşaqdırsa, allergik uşaqlara da peyvənd aparılır. Amma onlar hazırlanır. Bir neçə gün antihistamin preparat verirlər, uşaqları hazırlayırlar, sonra peyvənd edirlər. Yəni, nəzərə alınır. Bəli, tibbi əks göstərişlər çox azdır. Onkoloji xəstəliklərdir, müəyyən qan xəstəlikləridir. Əgər hər hansı bir peyvəndə alıbsa, ilkin dozasına çox ağır bir reaksiya veribsə, anafilaktik, toid vəziyyət verib, anafilaktik şok verib, çox ağır bir reaksiya verib, qıc olma sindromu və s. veribsə, belə halda onun ikinci dozasını ona vurmurlar. Daha yüngül, məsələn, əgər penta vaksin almışdı, orada göğüs-kürək komponenti onda ağır bir reaksiyaya səbəb olubsa, ona ADS peyvəndi ilə eləyirlər, diftiriya tetanus peyvəndi ilə, əlavə hepatit peyvəndi eləyirlər. Yəni, hər hansı bir halda ilkin peyvənd dozasına reaksiya olubsa,
onda ona digər vaksinlərlə demək individual olaraq peyvənd təqvimi hazırlanır və peyvənd aparılır. Faxan, tamaşaçımız WhatsApp nömrəmizə yazır ki, məhz peyvənd etdirdikdən sonra uşaqda bir temperatur yaranıb. Bunun olması normal. O normal bir haldır. Yəni peyvənddən sonra, hardasa penta vaksindən sonra, pneumokok vaksinindən sonra, hardasa 30-40% hallarda uşaqlarda yüngül temperatur ola bilər. Bu normaldır. Bu orqanizmin vurulan peyvəndə antigenə qarşı reaksiyasıdır. Bu təbii bir normal bir haldır. İnsan uşaq bəzən 2 dəqiqə, 3 dəqiqə artıq ağlayanda da hərarəti sıfır birin dərəcəyə qalxır. Olmasınlar. Həkim olduğunuz üçün bunu çox normal qəbul edirsiniz. Amma bəzən təbii ki, valideyn narahatçılığı. Bu barədə peyvənd edən vaksinator, tibb bacısı və ya həkim özü hansı ki müayinədən keçirdi, hökmən valideynə məsləhət verməlidir ki, bax bu peyvənd nədir, nədən qoruyur və bu peyvənddən sonra temperaturun yüksəlməsi olar, 37, tam 37.5, 38-ə qədər olar. Belə hallarda nə? Bu bütün xəstələrə şamil olunmur. Bütün daha doğrusu peyvənd olanlara. Yox, müəyyən qədər o baxır orqanizmin da. Eləsə ola bilər ki, temperatur olsun, eləsə ola bilər ki. Ola bilər ki, yüngül azca bir neçə saat ərzində, yarım gün temperaturu yüksələ bilər və həkimin məsləhəti ilə müəyyən preparat qəbul eləyir, çəkisinə uyğun olaraq, yaşına uyğun olaraq və o vəziyyət keçir. Yox, əgər temperatur 2 gündən çox davam eləyirsə, bir gün də sabah da varsa, belə halda həkimə çağırış eləməlidir və həkim demək müəyyən preparatlar təyin etməlidir. Yəni bu normal bir haldır. Peyvənddən sonra temperaturun qalxması halı ola bilər. Bu normaldır. Bunu tibb işçiləri başa salmalıdır. Hər dəfə peyvənddən sonra var. Verilişimizin sonuna yaxınlaşırıq və mənim maraqlıdır görəsən bizim filmlər nə yerdədir? Yəni səs verməmiz lazımdır. Bir daha filmləri təkrarla zəhmət olmasa. Deməli Ögey ana filmi idi. Gümüş göl əfsanəsi, orkestr adam, Versalda sevgi macərası. Ögey anaya baxırıq, düzdür? Hardan bilirsən isə? Yəni onu hiss etmək. Bayaq faiz göstərici tam fərqlidir axı. Burada 30% ilə səhv etmirəmsə Gümüş göl əfsanəsi öndə idi. Onu hiss etmək o qədər də çətin deyil. Ögey ana filmi 40% ilə öndədir və bu filmi izləyəcəyik saat 22:00-da Mədəniyyət kanalında. Və hələ ki, mənə belə gəlir müraciət eləməklərim var. Afaq xanım, biz ənənəvi olaraq, belə deyək, evdə qal verilişi olaraq hər gələn qonağımıza xahiş edirik. Qısaca, belə deyək, bir müraciət formasyonu bir neçə cümlədən ibarət ki, evdə qalmağa yönəlik, bax, belə bir müraciət formasyonu öz auditoriyasını. Evdə qalmaq lazımdır. İndiki zamanda, əgər insanlar bir müddət evdə qalarlarsa, bu xəstəliyin tam kökü kəsilər. Onu da qeyd edim ki, son günlər xəstəliyi bir qədər azalmağa doğru gedir. Bunun da əsas səbəbi odur ki, insanlarımız evdə oturur, evdə qal qaydalarına riayət edir. Amma həlbət ki, yenə deyirəm, karantin qaydalarına riayət etməliyik və bu qaydalara uzun müddətli, yəni nə qədər tələb olunarsa biz riayət etməliyik ki, xəstəlik yenədən artımı görünməsin. Və peyvəndlə əlaqədar mən demək istərdim ki, peyvənd hər bir uşağın hüququdur. Və heç bir valideynin ixtiyarı yoxdur ki, bu hüquqdan onu məhrum eləsin. Uşaqlar hökmən peyvənd almalıdır ki, biz uşaqlarımızı qoruya bilək. Təşəkkürlər, çox sağ olun ki, gəlmişsiniz. Mən sizə onu demək istəyirəm ki, hörmətli tamaşaçılar, evdə qalın. Evdən çıxırsınızsa, yenə bunu səmərəli istifadə edin. Ən azından uşaqlarınızı peyvəndə götürün. Və hal-hazırda briefingə keçid alırıq. Çox sağ olun, evdə qalın. Görüşək.